saatlar 9:55-i göstərir və mən və həmkarım Mehriban təbii ki, sizin gününüzün xoş olması, sabahınızın pozitiv açılması üçün yenə də evlərinizin qonağı olacağıq. Hər gün fərqli-fərqli mövzularla sizin qarşınızda oluruq. Bugün isə sağlam bədəndə sağlam ruh olar deyərək təbii ki, sağlamlıqdan danışacağıq. Deməli, bugün mövzumuz nədən ibarət olacaq? Mehriban, bugün qan dövranından danışırıq və qan dövranının pozulması nəticəsində yaranan xəstəlikləri müzakirə edirik. Yeri gəlmişkən onu vurğulayaq ki, hər bir şəxs bacardığı qədər, xüsusilə də günümüzdə, həm həkimlərin köməklə, həm də özləri evdə müəyyən üsullarla qan dövranını belə sürətləndirməyin yollarını araşdırırlar. Amma ən dəqiq məlumatı təbii ki, mütəxəssislərimizdən almaq lazımdır. Mütləq şəkildə həkim məsləhətindən sonra müəyyən addımlar atılmalıdır. Və biz əslində deyirik, qan dövranı çox cüzi gəlir bizə, çox adi gəlir bizə. Çünki qan problemlərini çox insan da eşidirik. Kiminsə qan azlığı var, nə bilim, yəni rəngindən mi bunu bilirlər və yaxud da digər simptomlardan. Amma bu problemlər heç də bu qədər cüzi sayılacaq problemlər deyil. Çünki qan dövranının pozulması nəticəsində hansı xəstəliklərin yaranmasına təkan verə bilər bu problem? Bax, bunu müzakirə edəcəyik. Təbii ki, mütəxəssislərimizlə birlikdə bizim üçün də maraqlıdır. Bizim qan dövranımız əgər pozularsa, bu bizdə hansı mənfi nəticələrə gətirib çıxara bilər, mənfi hallara gətirib çıxara bilər və yaxud da başqa bir xəstəliyə təkan verə bilərmi? Bu suallar çox insanları narahat edir və əgər sizi də həqiqətən bu sual narahat edirsə, veriliş bitənə dək kanalı dəyişməyin və hansısa sualınız olarsa mütləq şəkildə bizə ünvanlayın. Və telefon nömrəmiz dəyişməz olaraq qalır. 050-243-96-36 nömrəsini bizi daim izləyənlər artıq əzbərləyiblər, amma bizə yeni qoşulanlar üçün bir daha xatırlatma edirik. Və bizim üçün də maraqlıdır ki, sizin heç olmasa, yəni bugünə qədər bir dəfə qan dövranı ilə bağlı, qan azlığı ilə bağlı bir şikayətiniz olub və yaxud da nə etmişsiniz, həkimləriniz nəyi məsləhət görüb sizə, bu bizim üçün maraqlıdır, yazın bizimlə paylaşın. Lakin biz indi keçid edirik arayış sujetinə, sujetimizdən sonra yenə də müzakirələrimiz olacaq, təbii ki, xəbərlərlə davam edəcək, odur ki, kanal dəyişməyin. Qan orqanizmin birləşdirici toxumalarına aid olub, bədəndə müxtəlif funksiyaları yerinə yetirən qırmızı rəngli mayedir. Müasir dövrümüzdə elə bizim, belə deyək, müasir dövrün biçi sayılır. Ürək qan damar xəstəlikləri. Ürək qan damar xəstəlikləri, hər səhə onkoloji xəstəliklər bu dəqiqə irəliləyibdir. Əgər qabaqki dövrlərdə onkoloji xəstəliklər, infeksiyon xəstəliklər birinci yerlərdə, birinci sıralardaysa, indi ürək qan damar xəstəlikləri birinci sıralardadır. Ən pisi də odur ki, yəni ürək qan damar xəstəlikləri getdikcə cavanlaşır. Biz, misal üçün, bir 15 il, 20 il bundan qabaq, tam 40 yaşında bir insan gəlsəydi, ürəyindən şikayət eləsəydi, biz heç ona belə deyək də, o qədər də fikir verməzdik. Çünki əsasən, ürək qan damar xəstəlikləri 20 il bundan qabaq 50-55, hətta 60 yaşından yuxarı olan şəxslərdə olurdu. Hal-hazırdakı durum belədir ki, hətta biz 20 yaşında olan xəstələrdə infarkt müşahidə edirik. Yəni, bu da bizim həyat tərzindən, sonra yaşanılan xroniki stresdən, sosial vəziyyətdən, çox şeylərdən əlaqəli ola bilər. Qan dövranı pozğunluqları insan orqanının ürək-damar sisteminin disfunksiyasıdır. Bu zaman orqanlara və toxumalara düzgün qan axını təmini çətinləşir. Bəs bu pozulmanın ilkin simptomları nələrdir? Yaranma səbəbləri, müxtəlif yaranma səbəbləri, əsasən ürək qan damar xəstəliklərinin belə deyək də bu növrəsində əsas nəsillik durur. Amma hal-hazırda nəsillikdən çox başqa səbəblər var. Ən çoxu da hipotinamiya, siqaret çəkmə, şəkərli diabet, bir də təzyiq, arterial təzyiq. Bunlar bu dəqiqə əsasını təşkil edir ürək qan damar xəstəliklərinin. Ən çox da yenə deyirəm həyat tərzi. Həyat tərzi bunların hamısını, bu səbəblərin hamısını ağırlaşdırır. İlk vaxtlar xəstəliyin əlamətləri insanı narahat etmir. Təzyiqli baş ağrısı, görmə pozğunluğu, iş qabiliyyətinin azalması, yaddaşın pozulması və yuxu pozğunluğu xəstəliyin əlamətləri sırasına daxil edilir. Həmin simptomlar bir neçə gün davam edərsə insult baş verər. Bu da beynə qeyri-kafi qan axınına və ölümə səbəb olur. Qan dövranı insanlarda müxtəlif səbəblərdən pozula bilər. Bu səbəblər istər qidalanma ilə bağlı ola bilər, istər stres gərginliyi ilə bağlı, istər
həyat şəraiti ilə bağlı ola bilər. Qan dövranının pozulması nəticəsində insanın müxtəlif orqanlarında xəstəliklər yarana bilər. Bu orqanlardan əsasən ən çox ürək sistemində problemlər yaranır, damar sistemində problemlər yaranır, eyni zamanda ağciyərdə və beyində müxtəlif xəstəliklər yarana bilər. Mən sağlamlığı bir növ xoşbəxtliyə bənzədirəm. Çünki xoşbəxtlik kimi sağlamlıq da göz önündə olanda dəyəri bilinmir. Gəlin elə biz sağlamlığımızın dəyərini vaxtında bilək. Artıq biz sujetimizi də izlədik və sujetdə həm mütəxəssislərin, həm də qəhrəmanların maraqlı şərhləri oldu. Necə etməli, hansı problemlərlə üzləşdikdə mütləq müraciət etməliyik, bunu da anlamış olduq. Və söhbətimizə xəbərlərlə davam edirik, hər gün olduğu kimi. Bu dəfə isə insan orqanizmini həqiqətən də ayaqda saxlayan qidalardan danışmaq istəyirəm biraz. Çünki biz çox zaman qidaları marketlərdən alırıq, amma o ərzaqları necə, hansı şəraitdə saxlayacağımızı bilmirik və əsas qidalardan bugün söhbət açacağım biraz. Elə başlamaq istəyirəm kartofdan. Deməli, bir çox qidalar kimi son illərdə biz artıq kartofu da soyuducada saxlanmağa qərar vermişik, amma kartofun soyuducada saxlanılması heç də məqsədə uyğun və doğru deyil. İkinci sırada dayanan qidalardan biri avokadodur. Avokadonun soyuducada saxlanması onun keyfiyyətini və xeyrini azaldır. Üçüncü sırada qəhvə dayanır. Qəhvənin teksturasının pozulması ilə əlaqədar olaraq onun soyuducuda saxlanması məqsədə uyğun sayılmır və sarımsağın soyuducuda saxlanması onun keyfiyyətini azaldır. Eyni zamanda bananın da soyuq bir mühitdə saxlanması onun həm keyfiyyətini, həm də tərkibindəki vitaminlərin tamamilə yox olmasına gətirib çıxarır. Odur ki, sadaladığımız bu qidaları bacardığınız qədər soyuducuda deyil də otaq temperaturunda saxlasanız, daha yaxşı bir nəticə əldə edə bilərsən və qidaların xeyrini görmüş olarsınız. Ömer bəy, ilk dəfə də mən eşidirəm ki, kartofu soyuducuda saxlayırlar. Bəli, bu cür qaydada doğrudan ilk dəfə də eşidirəm. Bir qulaq gündə bir söz eşitməsək kar olar. Yəqin ki, bunun nəyisə də uzun müddət olmasına dair nəsə bir eşidibdilər, söyləntilər eşidiblər ki, buna əsaslanaraq saxlayırlar. Ancaq mən araşdırma eləyəndə diqqət yetirdim ki, çox insan, çox xanımlar daha doğrusu yazırlar ki, şərh bölməsində həqiqətən kartofu yəni soyuducuda saxlamaq bu qədər zərərlidir. Mən də saxlayıram və mən də anladım ki, çox insan saxlayır soyuducuda. Və mən istəyirəm ki, öz sosial xəbərimi təqdim edim izləyicilər üçün. Mənim sosial xəbərim isə tamaşayla, teatrla bağlıdır. Dahi Üzeyir Hacıbəylinin Dünyanı Dolaşan 111 yaşlı Arşın Malalan operatası Ankara Dövlət Opera və Balet Teatrında növbəti dəfə tamaşaya hazırlanır. Səhnə əsəri Əməkdar İncəsənət xadimi Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının baş rejissoru Hafiz Quliyev tərəfindən yeni quruluşda təqdim olunacaqdır. Premyerası yanvarın 13-də olacaq tamaşanın orkestr rəhbəri Rüstəm Rəhmədovdur. Qeyd edək ki, bu Hafiz Quliyevin Ankara Dövlət Opera və Balet Teatrında ilk yaradıcılıq işi deyil. Rejissor bundan əvvəl 2003-cü və 2013-cü illərdə Arşın Malalanın fərqli heyətlərlə bu teatr səhnəsində quruluş verib və səhnələndiribdir. Həqiqətən mənim çox sevdiyim bir tamaşadır, teatrdır və çox sevdiyim bir əsərdir. Filmini də izləmişik, severək izləyirik və izlədikcə də həqiqətən hər dəfə yeni maraqla izləyirik, sanki sonda bir fərqli qurtaracaqdır deyə sonunu daha maraqla izləyirik. Ümumiyyətcə, sənə deyim ki, Üzeyir bəyin bütün əsərlərinə belə həyat verilməsi və onun belə səhnədə canlandırılması həqiqətən bizi çox sevindirir. Çünki bilirik ki, Üzeyir bəy musiqimizin və xüsusilə də konservatoriyamızın banisi olduğu üçün musiqimizin inkişafında çox böyük addımları olub. Təbii ki, bu xoş xəbərdən sonra artıq fasilə keçid almağın zamanıdır. Fasilədən sonra qonaqlarımız artıq studiyamızda olacaq, odur ki, kanalı dəyişməyin. Söz verdiyimiz kimi artıq studiyamızda qonaqlar təqdim etməyin zamanıdır və çox gözlətmədən onları sizinlə tanış etmək istəyirik. Bəlkə təqdimata başlayaq. Məncə də istərdim ki, elə ilk qonağımızı mən təqdim edəm, Mehriban. Günümüzün ilk qonağı ürək damar cərrahı Ümid Mahmudov. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, buyurun əyləşin. Günün ikinci qonağı həkim-terapevt Könül Məmmədova. Sabahınız xeyir, xoş gəlmişsiniz həkim. Buyurun əyləşin. Növbəti qonağımız isə həkim-fizioterapevt Sabir Cabbari. Xoş gəlmişsiniz, xoş gördük. Buyurun əyləşin. Sabahınız xeyir olsun.
bir daha hoş gördük hər birinizi. Bugün sağlamlıqdan danışırıq. Aydın məsələdir ki, hər bir kəsin sağlamlığı ilə bağlı bir çox qayələri var. Amma çox zaman həkimlərimizin belə maraqlı bir fikri var ki, hər şey qanımızdan başlayır. Yəni o sağlamlığımız da, bədənimizdə gedən funksiyaların normal getməyi də, bəzən funksiyaların pozulmağı da bu hamısı qan dövranının ərsəyə gətirdiyi hallardan qaynaqlanır bəzən. Və ümumiyyətcə, qan dövranının pozulması nəticəsində ərsəyə gələn, o yaranan xəstəliklər dedikdə, ümumiyyətcə, qan dövranının pozulması nədən nəticələnir, nədən belə olur? Mən istəyirəm ki, cərrahımızla başlayaq söhbətimizə. Buyurun. Əvvəla, dəvətiniz üçün təşəkkür edirəm. Mövzu çox aktualdır, sosial mövzudur və geniş mövzudur. Mövzunun sosiallığı ondan ibarətdir ki, dünyada ölümlərin önündə, ölüm sırasında ən böyük səbəb ürək-qan dövran sistemi xəstəlikləri gəlir. Ürək-qan dövranı deyəndə biz nəyə nəzərdə tuturuq? Bu əsas üç hissədən ibarətdir. Ürək, arteriya damarlarımız və vena damarlarımız. Ürək bu sistemin mərkəzində durur. Ürək bizim pompa görəvimiz görür. Yəni, bütün bu sistemə qan dövranında qanı hərəkət etdirən ürəkdir. Digəri arteriya sistemimizdir. Arteriya damarlarımız ürəkdən çıxan təmiz qanı bütün vücudumuzun orqanlarının hamısına çatdırır. Vena damarlarımız isə, venoz sistem isə bu orqanlarda istifadə olmuş çirkli qan dediyimiz venoz qanı ağız yerə, daha sonra isə ürəyə daşımaq funksiyası görür. Ürək qan dövranı xəstəliklər deyəndə bu sistemin hər hansı bir hissəsində olan xəstəliklər nəzərdə tuturuq. Son zamanlarda ürək xəstəliklərinin məlum məsələdir, artış qeydə alınır və bu daha çox cavan yaşları da özünü bürüzə göstərməyə başlamışdır. Bunda bir neçə səbəbləri vardır. Ürək qan dövran sistemi xəstəliklərinin risk yaradan faktorlar bütün bu sistemin bütün hissələrində xəstəliklərə səbəb olur. Bu faktorlar arasında erkək cinsiyyət, ileri yaşdır, sonraki yaş dönəmləridir, yüksək xolesterol, siqaret çəkmə, şəkərli diabet, təzyiq xəstəliyi. Bu, əsas faktorlar bunlardır. Digər kiçik faktorlar da var. Bunlardan da əsas ikisi önəmli olanı irsiyyət və həyat tərzidir. Yəni, bunlar irsi faktorlarımız bizim qarşısı alınmaz faktorlarımızdır. Yəni, heç kəs öz irsiyyətini bəlirləyə bilməz, heç kəs öz irsiyyətini müəyyən edə bilməz. Bu xəstəliklər, irsi xəstəliklərin qarşısı alına bilmir, çox təəssüf ki. Amma həyat tərzi bizim öz əlimizdədir. Sizin həkim vurladığınız bu məsələlərdə bir araşdırma mənim yadıma düşdü ki, bu yaxınlarda araşdırma ediblər. Ürək xəstəliklərində ilk sıralarda dayanan ölkələrdən biri kimi sayılırıq biz və demək olar ki, günü gündən də çoxalır və vurladığınız o məsələ, yəni gəncləşmə bizi çox narahat eləyir. Dediyimiz kimi, bunun bir neçə səbəbləri var. Həyat tərzinə aiddir stresimiz. Hipodinamiya dediyimiz az hərəkətlilik və qidalanma vərdişlərimiz. Əslində, çox səbəblər var. Bəlkə də araşdırsaq, daha bir çox səbəblər də üzə çıxa bilər. Yəni, oturaq həyat tərzi artıq, demək olar, hamımızın vərdişinə çevrilib. Xüsusilə də uzun saatlarla çalışan insanların ən çox əziyyət çəkdiyi problemlərdən biridir. Təbii ki, bizdə iş saatı biraz artıq olduğu zaman artıq xanımlar, bəylər işdən çıxıb evə gedərkən nəqliyyatdan istifadə edirlər, avtomobildən istifadə edirlər, yorğun olduqları üçün piyada getməyi, gəzməyi bir o qədər üstün tutmurlar. Sizcə, həqiqətən bu pozitiv həyat tərzidirmi bu xəstəliyin yaranma səbəbi, xəstəliyə təkan verən, yoxsa sizin fikrinizcə başqa səbəblər də var? Mən öncəliklə hər kəsi salamlayıram. Sabahınız xeyir olsun. Dəvətiniz üçün təşəkkür edirəm. Ümumiyyətlə, ürək qan damar sistemi xəstəlikləri doktor çox yaxşı vurğuladı. Həyat tərzindən bir də genetik səbəblərdən yarana bilər. Əlbəttə, genetikamızı dəyişə bilmərik, amma həqiqətən də həyat tərzimizi dəyişməklə xəstəliklərdən qismən də olsa uzaqlaşa və xəstəliyin yaranma
yaş dövrünü uzada bilərik. Həyat tərzimizi dəyişmək dedikdə fiziki aktivliyi əlbəttə ki, ən ön planda durur. Zərərli vərdişlərdən uzaq olmaq da önəmlidir. Bir də qidalanmamızla bağlı ola bilər xəstəliklərin yaranması. Qidalar müəyyən yaş dövründən sonra orqanizmdə inkişaf qismən də olsa dayanır. Buna görə də qəbul elədiyimiz qidaların tərkibində olan məsəl üçün vitaminlərdir, yağlardır orqanizmdə artıqlıq yaradır və bu artıqlıqlar özü də xəstəliklərin yaranmasına səbəb olur. Və təbii ki, sağlamlıq deyəndə biz ilk öncə həm fiziki aktivlik, eyni zamanda qidalanmanı öndə tutmalıyıq. Çünki biz nə yeyiriksə ondan ibarətik. Həkim, ümumiyyətcə, qan dövranı pozulmasının gəlin biraz, belə deyim, diaqnostikasından danışaq. Necə təyin olunur ki, bir insanda qan pozulması var, müayinəsi, müalicəsi bu proseslərdən biraz danışaq. Mən də birinci növbədə əziz izləyiciləri və sizi salamlayıram. Ümumiyyətcə, elə həmkar həkimlər qəşək yəni izahladılar. Bizim yəni sahəyə uyğun elə bu hərəkətsizlik qan dövranına çox effektiv bir şeydir. O, bəzi bizdə elə pasiyentlər olur ki, bunlar elə eyni zamanda həm yəni hərəkətsizlikdən bunlar bir oynaqlarda, əzələlərdə problemlər yaşırlar. Eyni zamanda da qan dövranları pozğunluqlara gedir bunlarda. Biz yəni, məncə yəni bu yaxşı bir şeydir ki, qrup işləmək, yəni teamwork ingiliscə deyirlər, yəni qrup şəklində həkimlərin arasında bu xəstələrin müalicəsinə görə yəni bir iş yarana ki, indi yəni bu bir şeydir ki, həm ona dərman lazımdır bu qan dövranı məsələlər. Yəni həm onun yanında fiziki müəyyən, yəni bir idmanla fiziki fəaliyyətlər lazımdır. Ona görə qrup şəklində bu olanda demək olar lap bunun effekti qat-qat artır. İndi bu sahədə siz deyən yəni sual ki, nəyə baxırıq, yəni nə olur? İndi bizim sahəyə uyğun misalca xəstə gəlir, yəni izahlır bizə ki, misal üçün o cür xəstələrdən əziyyət çəkənləri hansı bədən hərəkətlərini belə deyim, məsləhət görərsiniz? Oldu. Misalca bizə xəstə yəni gəlir, indi baş ağrılardan şikayət edir. İndi bunda diaqnoz olur ki, baş nahiyəsində, yəni beyin nahiyəsində qan dövranı azalıbdır yəni. Onun yanında yəni həm dərman lazımdır, həm indi fizioterapiya uyğun, misal buyuram sizə. İndi bu damar ki gedir, yəni ürəkdən gedir, beynə çatır, o bir müəyyən əzələlərin altından keçir gedir. İndi nə qədər o əzələ normal, yəni uzunluqda ola, yəni iz basımda olmaya, şişinlik olmaya o əzələdə, ondan yəni onun yanından o damar keçəndə rahat o qanı aparacaq çatdırır. Amma orada indi gələ sıxınaq yarana, yəni əzələ iz basma gedir, əzələ o damarı, yəni demək olar yolun baskıya salar, bağlayar. Damar yolunda biraz damar daralma yolunda yaranırdı. Problemlər yaradar. O bahis olacaq ki, qan dövranı təbii ki azalır. Onun yanında deyirəm, elə damarın öz içində, elə həkim deyən kimi, xolesterolun divarələ, damarın divarələrində xolesterolun yəni yapışması, müəyyən bir kalsiyuma bağlı bir maddələr var olan yapışması, o içəridən də, yəni o cərət dərmanı içək ki, o içəridən də təmizlənir. Amma onun yanında elə bu fizioterapiyayla, yəni bu yol elə bir, o yolu elə bir köməklik eləsən ki, lap gözəl açılır. İndi belə də bir xəstəliklər var ki, əzələ sistemində bir əzələ ağrır, onun effekti bədənin başqa yerində görünür. Misalca deyirəm, indi ürək problemlərində çox xəstələr var ki, bu sinə nahiyəsində ağrılardan, yəni əzab çəkirlər. Onlar bir diaqnoz gedir ürək problemlərinin üstünə, bir diaqnoz gedir yəni əzələ sisteminin üstünə. İndi deyirəm, o qrup şəklində olanda, yəni tam xəstə həm tez effekt görür, həm düz istiqamətə, yəni elə bir gedir. Aha, yəni mütləq şəkildə gərək çox yaxşı vurğuladınız ki, qidalanmamızdır, fiziki aktivliyimizdir, ümumiyyətcə həyat tərzimizi onu uyğunlaşdıraq artıq bir müddətdən sonra da o effekti görəcək. Ümumiyyətcə maraqlısı burasındadır ki, bugün ən çox yayılmış və bizim vətəndaşlarımızda rast gəlinən ürək qan damar xəstəlikləri hansılardır ki, həqiqətən ondan ciddi şəkildə biz əziyyət çəkirik? Ürək
Qan damar sistemi xəstəliklərindən də ən öndə olan, ən sıxlığı ən çox olan ürək işemik xəstəlikləridir. Ürək işemik xəstəliyi dediyimiz ürəyi qidalandıran damarlarımızda bir darlığın olması, hər hansı bir trombun olması, yəni ürəyin özünün qidalanmasının pozulmasıdır. Səbəblər, ümumiyyətlə, ürək qan dövran sistemi xəstəliklərindən səbəblər bayaq sadaladığımızda hamısı eynidir. Bu halda da biz diagnostikada necə edirik? Xəstə öncə bizə hansı şikayətlərlə müraciət edilir? Bu da çox fərqlidir. Çünki ürək qan dövranı hansı orqanları qidalandırırsa, həmin orqanın özünə məxsus şikayətləri olur. Məsələn, ürəyin özünün damarlarında bir tıxanıqlıq olarsa, ürək nahiyəsində, sinə nahiyəsində ağrılar, sinə, sol qola, çənəyə vuran ağrılar olur. Bu daha spesifik şikayətidir. Məsələn, deyək ki, bağırsaq damarında bir tıxanma olarsa, bizə xüsusən də yeməkdən sonra baş verəcək ağrılar. Bu çox nadir bir xəstəlikdir. Yəni, dediyim kimi, yəni hansı orqanın damarında tıxanıqlıq varsa, həmin orqana spesifik şikayətlər olur. Və ürəyin işemik xəstəliklərinə gəldikdə isə bu ağrılar ən çox spesifik halda olanda ən çox sinə nahiyəsində olur. Amma bəzən xəstələr bizə atipik şəkildə də ola bilir. Yəni, məsələn, qarının nahiyəsində olan, xüsusən də epiqastral nahiyə dediyimiz mədə nahiyəsində olan ağrılarla şikayət edilir. Bəzən bu mədə ağrıları ilə səhv salına bilir. Qastroenteroloqa, mədə bağırsaq həkiminə gedirlər bu xəstələr. Bəzən endoskopiya müayinəsi məsləhət görülür. Amma bunlar atipik miokard infarktı ola bilər. Ona görə də doktorun da dediyi kimi bir neçə həkimlərin bu bir arada işləməsi, kompleks yanaşmaq, məsələyə kompleks yanaşmaq çox önəmlidir burada. Diagnostikanın düzgün vaxtında aparılması üçün. Yəni, bizə həmişə universitetdə də müəllimlər deyirdi, düzgün aparılmış müayinə, anamnez xəstəliyin diagnozunun yarısıdır, ən azı yarısıdır. Xəstənin diqqətli şəkildə düzgün müayinə edərkən biz yəni, ən azı xəstənin diagnozunun yarısını qoymuş oluruq. Digər ilk aparılacaq, əgər sinədə ağrı ilə bizə müraciət eləmiş xəstədə ilk aparılacaq müayinəmiz kardiogrammadır, ürəyin kardiogrammasıdır. Burada biz hər hansı bir dəyişiklik müayinə edərsək, ondan sonraki invaziv müayinə və müalicə metodlarımız vardır. Diagnostikada digər istifadə elədiyimiz EXO müayinəsidir, ürəyin EXO kardiografiyası, ürəyin anjiografiya müayinəsi və digər müayinə üsullarımız vardır. Anamnez, üzrü saçıcək, sözümü də kəsdim, çox önəmli bir mərhələdir, yəni anamnez mərhələsi ki, o fərdlə söhbət etdikdə bəzən heç gözləmədiyimiz bir problemlərin belə üzəri orada açılır. Yəni, başqa bir şikayətlə gələn pasiyent tamam fərqli bir probleminin olduğunu da öyrənir. Ona görə gərək həmin o mərhələdə pasiyentlə geniş şəkildə söhbət edilsin və pasiyentlər hər şeyi ətraflı şəkildə söyləsinlər. Gizlətmək düzgün deyil. Təbii ki, ümumiyyətcə danışdınız ki, sinədə ağrılar olur və yaxud da başqa bir simptomlarla özünü bir üzə verən insult, infarkt kimi xəstəliklərin təməli ola bilər bu cür qan pozuntuları. Hansı mərhələlərə bölünür, hansı növlərə bölünür bu xəstəliklər var mı, ümumiyyətcə növləri? Ürəyin işemik xəstəliklərindən qan damar pozuntularını. Qan dövranı pozğunluqları, dediyimiz kimi, ürəyin işemik xəstəliklərindən bir qədər məlumat verdik. Biraz da periferik arteriya xəstəliklərindən məlumat verək izləyicilərimizə. Periferik arteriya xəstəliklərimiz bu arteriya damarlarımıza, ürəyin özündən çıxıb bütün bədənimizi, vücudumuzu bəsləyən arteriya damarlarımıza tıxanıqlıq yaranarsa, buna periferik arteriya xəstəliyini deyirik. Bunun da ən çox səbəbi ateroskleroz dediyimiz damarların, xolesterin, yağlarla tıxanmasıdır. Amma digər çox, bir çox səbəblər də var. Bu zaman nə olur bəs? Məsələn, bizim beynimizi qidalandıran yuxarı arteriyalarımız, bu boyun sistemindən gedən beynimizi qidalandıran yuxarı arteriyalarımızda tıxanıqlıq olarsa, daralmalar olarsa xəstələrimiz bu halda baş gicəllənmə ilə müraciət edirlər. Və bu zaman mütləq şəkildə bu xəstələrdə yuxarı arteriyaların doppler müayinəsi olunmalıdır. Xəstəliyin vaxtında aşkar olunması insult kimi bildiyimiz, iflic insult kimi bildiyimiz xəstəliyin önlənməsinə, vaxtında önlənməsinə səbəb olur. Vaxtında müdaxilə olunur.
Məsələn, qarında yerləşən aorta damarımız var. Bu aorta damarımızdan ayrılan ayaqlarımızı, hər iki aşağı ətraflarımızı, ayaqlarımızı qidalandıran arteriya damarlarımıza tıxanıqlıq olarsa, xəstələr ilk öncə intermittent klaudikasiya dediyimiz aralıqlı axsama şikayətinə müraciət edirlər. Yəni bu xəstələrdə müəyyən məsafədə yeridikdən sonra ayaqlarında baldır nahiyəsində əzəllərdə bir ağrı əmələ gəlir. Xəstələr bu ağrıya fikir vermirlər. Bu məsafə getdikcə qısalır. Xəstələr ağrı olan zaman dayanırlar, ağrı keçir, təkrar yürməyə başlayırlar. Yenə müəyyən məsafədən sonra yenə ağrı olur. Bu məsafə getdikcə azalır. Xəstələr artıq o zaman çox təəssüf ki, müraciət edirlər ki, artıq bu damarlar tam tıxanır, ayaqda istirahət ağrıları olur, ayaqda yaralar əmələ gəlir və bunda nəticələri yəni çox yaxşı olmur, çox vaxtı amputasiyalarla səbəb olur, sepsislə, xəstənin çox vaxtı da ölümünə nəticələnə bilər. Və təbii ki, bu söhbəti biz davam etdirəcəyik və könül həkimində fikirlərini biz eşitmək istəyirik, təbii ki, nə demək istəyir, amma fasiləmizdən sonra. Biz keçid alırıq fasilə, siz də bizimlə sual və fikirlərinizi bölüşə bilərsiniz, kanalı dəyişməyin, yenidən bir arada olacaq. Bu sabah verilişini izləyirsiniz, qaldığımız yerdən davam edirik söhbətimizə və əgər sizin də suallarınız, fikirləriniz varsa və yaxud da ürək və qan damar sistemi xəstəliklərindən əziyyət çəkən bir şəxs isə də bizimlə fikirlərinizi, suallarınızı bölüşə bilərsiniz 050 243 96 36 nömrəsinə ünvanlamaqla. Və həkim, az öncə müzakirəmiz yarımçıq qalmışdı və Çiçək xanım vurguladığı bu sualla bağlı mən sizin də fikirlərinizi istədim ki, bölüşək izləyicilərlə. Buyurun. Qan damar sistemi xəstəlikləri dedikdə, qan damarları ilə ən çox zəngin olan orqanların xəstəlikləri nəzərdə tutulur. Ən çox qan damarları ilə zəngin olan orqanlar beyin, ürək, böyrək və gözdür. Müvafiq olaraq hansı damarda pozğunluq olarsa, həmin orqanda xəstəliklər yaranır. Beyin damarlarında hər hansı problem olduqda beyin xəstəlikləri özünü büruzə verir. Bu klinikada özünü göstərə bilir. Baş ağrısı, baş gicəllənmə, ağır hallarda isə insultdan nəticələnə bilər. Əgər xəstə baş ağrısı, baş gicəllənmədən şikayətlənirsə, onun damarları yoxlanılmalıdır ki, bu gələcəkdə insult kimi fəsadlara, əlilliyə, əldə ayaqda parezlərin yaranmasına gətirib çıxarmasın. Əsas odur ki, xəstələr ilkin mərhələdə həkimə müraciət eləsinlər. Əgər ürək damarlarında problemlər yaranarsa, ürəyin qidalanması pozulur. Doktorumuz çox yaxşı geniş danışdı, ürək qidalanmasının pozğunluğu haqqında. Qısa olaraq mən də deyim, belə olduqda izləyicilərimiz də nəzərində saxlasın. Xəstələr ən çox şikayət eləyir. Döş qəfəsində ağrılar, sol qolda, sol kürəkdə ağrılarla özünü biruzə verir. Xəstə şikayətlə gələndə qeyd eləyir ki, həkim, mən pilləkənlər qalxanda təngi nəfəs oluram, ürək döyüntülərim artır. Bu halda bunlar özü bizə göstərir ki, xəstənin ürəyi müayinədən keçməlidir. Ən öncə, ən primitiv üsul elektrokardioqrammadır. Bundan sonra isə ekokardioqramma, angiografiya müayinələri aparılır, ciddi hallar baş verərsə. Gözün qidalanması pozğunluğunda gözdə ani olaraq görmə pozğunluğu hətta körlüğa qədər gətirib çıxarda bilər. Böyrək damarlarının pozğunluğunda isə böyrək çatışmamazlığına, anuriya kimi xəstəliklərin yaranmasına gətirib çıxarda bilir. Qan damar sistemi xəstəlikləri dedikdə ən çox damarların divarlarının pozğunluğu, divarlarda trompların əmələ gəlməsi, anevrizmaların əmələ gəlməsi, bu hallar baş verərsə xəstəliklər yaranır. Qan dövranının pozulmasından danışırıq. Təbii ki, qan dövranı pozulduğu zaman hansı xəstəliklərə yol açır? Bizdə hansı ummadığımız, gözləmədiyimiz ciddi bir fəsadlar
yarada bilər. Bunu müzakirə edirik. Təbii ki, istəyirik ki, bizim müzakirəmizə şəhər sakinlərimizin bir qismi də qoşulsun. Onların fikri də bizim üçün maraqlıdır. Görək onların bu xəstəliklə bağlı hansısa bir problemləri varsa və yaxud da öyrənmək istədikləri hansısa bir sualın cavabı varsa bizə ünvanlayıblar. Gəlin birlikdə izləyək, daha sonra davam edəcəyik. Sağlam bir bədəndə qan dövranı nizamlı şəkildə işləməlidir. Qan dövranında yarana biləcək hər hansı bir narahatlıqlar gələcəkdə xəstəliklərin yaranmasından gətirib çıxara bilər. Ayın 10-unda əməliyyat edəcəklər. 4 damarım tutuldu. Məndə prosta artmiya var idi. Mən maşın sürürəm də. Ondan da dayanmırsan axı. Ora gəlsən, bura gəlsən, düşə bilmirsən. Elə ondan da yavaş-yavaş damarımda tutundu alındı. Yaşla əlaqəli həm dərmandan istifadə edirəm, həm də ki çiçəklərdən də müxtəlif çiçəklərdən yemşandı, kəkli otudu, ondan sonra it burnudu, sonra çoban yastığıdır. Və bu bitkilərdən istifadə edirik. Dərmanlardan az istifadə edirik. Belə ki əsas üstünlüyü çiçəklərə veririk. Sadəcə insan sağlam həyat tərzi keçməlidir. Qidasından tutmuş, hərəkətindən tutmuş, sinir sistemindən tutmuş, özünü idarə etməyi başarmalıdır. Əgər insan elə yaşayırsa, problem olmur. Dərmanlardan istifadə etmədən necə müalicə götürmək olar, nə dəri istifadə etmək olar, nədən? Mən hər il qan analizi verirəm. Hər il qan analizi verib özümü yoxladıram, ildə bir dəfə. Məsələn, bu saat oynaq ağrıları var, damar ağrıları var, özə onların çoxu hələ bilinmir ki, nədəndir və nəyə görədir. Və onların müalicəsi haqqında fikirləşmək lazımdır. Həkimlərimiz yaxşı olar ki, bu haqda fikirləşsinlər və xalqa məsləhət versinlər. Qan qatılaşması ilə qarşılaşmışam. Özüm də o xəstəlikdən əziyyət çəkirəm qızım. Bilmək istəyərdim ki, təbii üsulla qanın qatılaşmasının qarşısını nə cür azaltmaq olar? Təbii halda nəfər eləmək olar. Yəni ki, dərmansız da. Dərman xeyri yoxdur. Nə qədər işsən də gənə həmən ki, şeydir. Ancaq təbii yolla olsaydı, çox gözəl olardı. Məsələn, bitki ilə, nə bilim, say ilə, belə şeylərlə olsa, mümkündürsə. Yoxsa aylarla gedirsən, heç bir təsiri yox, bir şeyi yox. Bəli, biz müzakirəmizə davam edirik. Təbii ki, mütəxəssislərimizlə birlikdə şəhər sakinlərinin bir qisminin fikrini, suallarını və şikayətlərini eşitmiş olduq. Və elə istəyirik ki, Sabir həkimlə davam edək. Onun fikirləri nədir? Şəhər sakinlərinin eşitdiyiniz şikayətlərini. İstərdik ki, siz öz fikirlərinizi bildirəsiniz. Tam da təbii üsulu xüsusilə vurğuluyor. Bəli. Yəni demək ki, yəni dərman ürək problemlərində 100% yəni lazımdır. Belə yəni bir şey real deyil deyək. Yox, dərman lazımdır. Elə təbii üsulundan gedin keçinin. Amma indi həyat tərzindən nələr köməklik eləyir? Birinci elə gündəlik idmandır. Yəni demirəm indi gedəsən ağır idman belə fitness zalda falan yox. Elə gündəlik 20 dəqiqə, yarım saat idman köməklik eləyir ki, bədəndə yəni qan dövranı yaxşılaşa, ürək sistemi gücləndirə və qan axının bədənin orqanlarında yaxşı vəziyyətdə ola. Onun yanında hidratı olmaq deyərlər ingiliscə. Yəni normal gündə neçə yəni istəyən su içsən. Yəni bir dənə normal yəni elmi sahəsində dedik 8 istəkandır, amma bu bağlıdır indi hansı isti bilməm yayda olaq, qışda olaq. Bir həm elə həmin adamın həyat tərzinə. İndi biri var çox təhsilə evdə oturur, olur. Biri var çox hə. işdə olur, gün altında işdə. Təbii ki, fərq eləyir, amma elə 8 istikanı ortalama deyirlər. Hı-hı. Yəni bədənin orqanları cə hidratı olar, normal su çata bədənə. Bədənin 70% sudandır da təşkil olunur. Onun yanında siqareti yəni kənara qoymaq, yəni tərk eləmək siqareti bu çox köməklik eləyir həyat tərzində insanlara ki, o qan dövranı yaxşılaşa. Onun yanında indi təbii yeməklərdən çox söhbət getdi, mən bunu eşitdim. Yeməklərdə, misalcə, indi belə çox adam da bula bilir də, indi nardır, meyvələrin içində nardır, banandır, bilmirəm, markovdır, belə bir şeylər, yəni mandarin zat, belə bir şeylər köməklik edir. Olan yanında sarımsağından soğan, xüsusən sarımsaq. Olan yanında ədviyyat içində sarı köhtdür, darçindir, qırmızı bibardır, bir də zəncəfil.
Bunlar köməklik edir qanın durulmasına. Həkim, bunları həddən artıq istifadəsi də yəqin ki, nəyə səziyandır? 100% ki, olmaz həddən artıq. Bunların hamısının istifadəsinin qaydaları var. O da xəstə gəl öz həkimindən məsləhətləşə. Yəni, indi misalcə, mən deyirəm sarımsaq, amma o eyni zamanda dərman alır, yəni misalcə eyni zamanda varfarin alır, heparin alır, o olmaz ona. Yəni, o gəl həkimindən 100% məsləhətləşə ki, bunların dozaları bir-birə qarşı olmayan. Olan yanında elə bəzi başqa yeməklərində acılı şokoladlar var, dark şokoladlar. Onlar da köməklik edir qan axının yaxşılaşmasına. Bunların yanında çəkinin salmağı çox önəmlidir. Yəni, pəhriz olmalıdır, amma yəni, o həddini yenə daşmamaq şəkildir. Bir də heyvani yağlar çox istifadə olunmayan. Yəni, bizə ki, mən görürəm, burada çox istifadə olunur, heyvandan əmələ gələn yağlardır. Yəni, bitki yağları daha xeyirlidir. 100% ki, zeytun yağı. Yəni, zeytun yağı ən yaxşı yağdır ki, işbə olunmayıbdır. Ona görə, yəni, bədəndə çox təhlükə, çox damarlarda, yəni, o xorosturlaşmaq, yəni, əmələ gətmir. Belə bir şeylər, yəni, təbii sahədə belə bir şeylər demək olar. Maraqlısı burasındadır ki, demək olar, çox insanı düşündürür ki, təbii üsulla necə eləyək, yəni dərman olmadan tamamilə hətta bir sakinimiz belə vurguladı ki, dərmanların heç bir xeyri yoxdur. Həqiqətən mi dərmanların heç bir xeyri yoxdur? Yəni buna da inanmaq biraz düzgün deyil həkim. Və mən istəyərdim ki, o sualı cavabınızı eşidək, buyurun. Xeyr, mən bir həkim olaraq bununla razı deyiləm. Bu artıq dünyada sübut olunmuş, minlərlə xəstələr üzərində sübut olunmuş bir tədqiqatlardır. Bu dərmanların hamısı bu protokollara, bizim protokollarına daxil olunmuş bir dərmanlardır. Amma dərmanlarla yanaşı, həyat tərzi dəyişikliyində doktor çox yaxşı izah elədi. Bunlar da öz yerində mütləqdir, vacibdir. Dərmanların təsir etməməsi, doğru müayinə və müalicənin tətbiq olunmasından irəli gəlirmi sizcə? Həkim yanlış müayinə belə deyim, tətbiq edir xəstəyə və xəstə həmin müayinə əsasında müalicə götürür və dərmanlar da təsir etmir, heç bir faydasını görmür. Bəlkə də buna əsaslanaraq vurğuluyor şəhər sakinimiz. O mümkündür, ola bilər. Yəni, yanlış diaqnoz qoyularsa əgər xəstəyə, təbii ki, o diaqnoz əsasında verilmiş, təyin olunmuş dərmanlar xəstəyə yardımcı olmayacaq, mümkündür. Və bunun üçün də həkim seçərkən həqiqətən iki dəfə fikirləşmək lazımdır. Çünki şəhərimizdə yetərincə savadlı həkimlər var, öz işinin peşəkarı olan həkimlər var. Ancaq bununla yanaşı təbiidir ki, bəzən olur gedirik və həkim bizim dərdimizi bilmir, bilmədiyi halda yanlış bir resept yazır. Onun əsasında təbii ki, qəbul etdiyimiz dərmanlar bizə təsir etməyəcək. Ancaq az öncə həkim çox doğru vurguladı ki, son vaxtda, son zamanda gəlir artıq insult həddinə çatdığı zaman xəstələr müraciət edirlər həkimə və ən böyük problem də mənə elə gəlir ki, elə bundan başlayır ki, ilk öncə o simptomları, o narahatçılığı özümüzdə hiss etdiyimiz zaman həkimə müraciət etsək, müayinəsi də, müalicəsi də daha tez vaxt aparar. Buyurun, həkim, seçdik. Xəstələrin çoxu istəyir ki, təbii üsullarla müalicə olunsunlar, amma onu nəzərə almalıdırlar ki, xüsusilə də ürək qan damar sistemi xəstəliklərində biz xəstəyə müalicə təyin edərkən onun öz həyat tərzini dəyişməsini də onlara tövsiyə edirik. Onlar öz həyat tərzlərini dəyişmək istəmirlər, təkcə aldığı dərmanlardan xəstəliklərinin sağalmasını istəyirlər. Bu halda da nəticə yaxşı olmur və xəstələr həkimi günahlandırırlar. Yaxşı olardı ki, xəstələr dərmanları qəbul eləyəndə öz həyat tərzlərini, qidalanmalarını, zərərli vərdişlərdən, xüsusilə alkoqol, siqaret çəkmə, bunlardan da imtina eləsinlər. Bir daha vurğuluyuram, xüsusilə ürək qan damar sistemi xəstəliklərində dərmanlarla yanaşı həyat tərzi mütləq və mütləq dəyişməlidir. Və bir də onlar pəhrizdən məsələn az öncə də biz danışdıq. Mən istəyirəm ki, həkim, bu pəhriz mövzusunda biraz toxunum. Məncə, pəhriz dedikdə biz düşünürük ki, pəhrizdə hər şey tamamilə biz menyumuzdan çıxartmalıyıq. Sadəcə çox belə deyim, yağsız, tamamilə yağsız çörək qəbul etməməliyik və bu kimi bir çox miflər var təbii ki. O olmaz, bu olmaz. Amma pəhriz dedikdə ümumiyyətcə bunu həyat tərzinə çeviririksə biz artıq necə olmalıdır menyumuz? Yəni bir terapevt kimi nə məsləhət görürsünüz? Əlbəttə biz bütün qidaları öz pəhrizimizdən çıxarda bilmərik. Xüsusilə də yetişkənlik dövründə uşaqlarda inkişaf güclü getdiyinə görə onlar o təbii qidalardan
qidalardan əlbəttə istifadə eləməlidirlər yetərin qədər. Sadəcə müəyyən yaşdan sonra, 30 yaşdan sonra orqanizmimizin inkişafı dayandığına, qismən dayandığına görə artıq yetişkənlikdə aldığımız qidalarla o enerjini sərf eləmədiyimizə görə o enerji bizdə əlavə qalır və orqanizmdə xəstəliklər yaratmağa başlayır. Qidalanmada ən çox xüsusilə ürək qan damar sistemi xəstələri olan insanlar qidalarında meyvə və tərəvəzlərə üstünlük versə, bu daha sevindirici haldır. Xüsusilə doktorda vurğuladı, gün ərzində maye qəbulu da artırılmalıdır bütün xəstəliklərdə. Çox zaman biraz əksinə edirik biz, qidalanmamıza o qədər də üstünlük vermirik, düzdür, məsələn, idmanımızı yaxşı edirik, digər məsələlər. Amma biz bilirik ki, ürək qan damar sistemində, ümumiyyətcə, ürəkdə, yəni xüsusilə də problem yaşayan insanların müəyyən idmanları etməsi də qadağan olunub. Çünki düzdür, onlar ürəyi düzdür. Çox hədsiz dərəcədə gücə salırlar. Bəli, və o gücdən də ürək artıq öz funksiyasını düzgün yerinə yetirə bilmədiyi üçün belə insanların çox zaman vəfat etməsi halında da biz rastlaşırıq. Və yanlış qidalar eyni zamanda bizim qan laxtalanmamıza gətirib çıxara bilər. Ümumiyyətcə, qan laxtalanması da bir ayrı bir müzakirə olunacaq xəstəlikdir, məsələdir. Bu problem nədən yaranır, həkim? Ümumiyyətcə, bu problem yekunda gətirib hansı xəstəliklərlə nəticələndirə bilər bizi? Qanın laxtalanmasının pozulmasının bir neçə səbəbləri var. Birincisi, qanın öz xəstəlikləridir. Qanımızın tərkibində olan o hüceyrəvi elementlər deyirik, trombositlər filan, onların öz xəstəlikləri nəticəsində də qana deməli, laxtalanma sistemi pozulur. Digəri qaraciyər xəstəlikləridir. Qaraciyərimizdə bir çox laxtalanma faktorları sintez olunur ki, bunların pozulması da qan laxtalanmasının sisteminin pozulmasına səbəb olur. Və digər tərəfləri artıq zərərli vərdişlərdir. Bizim siqaretdir, alkoqoldur filan. Bunlar bizim laxtalanmaya mənfi təsir göstərən amillərdir. Və sonda hansısa bir qorxulu, belə deyim, bir xəstəliyə gətirib çıxara bilərmi ki, bizim həyatımızla mail olsun bu xəstəlik qan laxtalanması dedikdə? Çünki bəzi insanlarda olur bu cür problemlə rastlaşırlar və göz ardı edirlər, düzələr, təbii nar suyu içək və yaxud da başqa bir təbii qidalar qəbul edir, keçib gedər deyirlər. Təhlükəli yanı varmı? Əlbəttə ki, var. Yəni, bu laxtalanma sistemini pozulanda, yəni bu iki istiqamətdə pozula bilər. Düzü bir daha çox laxtala tromboz yönündə, bir də qanama yönündə pozula bilər. Hər ikisi özünə məxsus problemlərə səbəb ola bilər. Tromboz yönündə pozulması hansı damarda, hansı orqan damarında tromboz olarsa, həmin orqanın yəni məhvi də səbəb ola bilər. Məsələn, ürək damarlarının tıxanması bizim infarkt keçirməyimizə, insanların ölməsinə nəticələnir. Yuxu arteriyalarından, boynu başı qidalandıran yuxu arteriyalarındakı trombozlar insultlarla ölümlərlə nəticələnə bilər. Təbii ki, davam edəcəyik. Bunun nəticələri daha qorxunç nəticələrində ola bilər. Ancaq fasilədən sonra bizim indi qısa bir fasiləmiz var. Yenidən bir arada olacağıq. Bəli, müzakirəmiz davam edir. Təbii ki, qonaqlarımızla, həkimlərimizlə birlikdə. Elə istərdik ki, qaldığımız yerdən davam edək həkim. Əlavələriniz varsa, başqa bu haqda nə demək istəyirsinizsə, buyurun, izləyicilərimizlə bölüşünüz fikirlərinizi. Bu, yəni qan dövran xəstəlikləri, qan dövran sistemi xəstəlikləri kompleks getdiyi üçün çox zaman, məsələn, biz bir periferik arterial xəstəsi ilə rastlaşsaq, bunun digər sistemlərini də müayinə elətdirmək lazımdır. Çünki çox vaxtı bunlar kombinə gedir, yəni birlikdə rast gəlinir bu xəstəliklər. Məsələn, ürək xəstəliyi ilə periferik arter xəstəliyi, yuxu arteriyalarımıza tıxanma yəni çox rast gəlir eyni vaxtda. Və digər tərəfdən də, məsələn, periferik arter xəstəsi olduğu zaman bir xəstə, bunlarda ayaqlarında bir ağır olduğu üçün, bir yaralar olduğu üçün bu xəstələr çox da hərəkət edə bilmirlər. Ürək xəstəliklərdə daha çox hərəkətlə özünü büruzə verir. İlk başlarda hərəkət olan zaman ağrılar yaranır.
Və bu xəstələrdə bu əsas xəstəliyin də maskalanmasına, yəni gizlənməsinə səbəb olur və daha gec dönəmdə xəstə artıq insultla, infarktla nəticələnir. Ona görə də bu, məsələn, periferik arter xəstəsindən rastlaşanda biz onun ürək damarlarında da bitxanlıqlıq var mı, yox mu, boyun damarlarında, beyin damarlarında bitxanlıqlıq var mı, yox mu, mütləq müayinə eləmək lazımdır. Digər tərəfdən, bu xəstəliklər ən çox şəkərli diabet dediyimiz kimi təzyiq xəstələrində rast gəlindiyi üçün şəkərli diabet xəstəliyi təkcə damarlar yox, bizim sinirlərimiz də sıradan çıxarır, yəni zərər verir. Ona görə də bu xəstələrdə çox vaxtı ağrısız, məsələn, miyokard infarktı xəstələr infarkt keçirdir, amma heç bir ağrıları olmur. Çünki bunlarda şəkər xəstəliyi sinirləri zədələdiyi üçün bu ağrını hiss etmir. Bu da önəmli bir nüansdır. Yəni, istərdim ki, mütləq xəstələrim onu diqqətə alsınlar. Yəni, bu xəstəliyin simptomları olan zaman mütləq vaxtında həkimə müraciət edəsinlər. Yəni, simptomlar da dediyimiz kimi sinədə ağrılar, ayaqda şişkinlik ola bilər, ödem. Bu, ürək xəstəliklərində spesifik ödem hər iki ayaqda olmasıdır. Yəni, bir yox, hər iki ayaqda ödem olur. Ayaqlarda ağrılar olarsa, daha öncə vurguladığımız kimi yeriyərkən ayaqda baldır nahiyədə ağrılar olan zaman mütləq ayaq damarlarında tıxanıqlıq olub-olmadığını dəqiq bilmək üçün bir həkimə müraciət eləməlidirlər, Doppler müayinəsindən keçməlidirlər. Bizim ilk qeyri-invaziv müayinəmiz Doppler müayinəsidir. Doppler müayinəmizdə biz damarlarda bir tıxanıqlıq var mı, yox mu bilirik. Ondan sonraki müayinələr bizim kontrastlı KT müayinələrimizdir, anjiografiya müayinələrimizdir. Orada artıq biz xəstə üçün müalicə taktikasını təyin edirik. Bu xəstələrdə biz periferik balon, stent və ya bypass əməliyyatlarını icra edirik. Yetər ki, xəstələr vaxtında müraciət eləsinlər. Siz qeyd etdiyiniz problemlə daha çox hansı yaş həddində rastlaşmaq olur? Ümumiyyətcə, bəzən olur, son dövrlərdə biz çox rast gəlirik bu cür hallara ki, yetkinlik yaşa çatmış uşaqlar belə artıq ayaqlarında sızıltıdan, ağrıdan şikayət edirlər. Təbii ki, bunun hər birini damar tıxanıqlığı ilə əlaqələndirmək olmaz. Ümumiyyətcə, damar tıxanıqlığı deyəndə hansı yaşlarda narahat olmağa başlamaq lazımdır? Kişilər üçün ürəyin kimi kişilər üçün qan dövran sistemi xəstəlikləri ən çox 50 yaş üzəri, qadınlarda isə 60 yaş üzəri daha sıx rastlanır. Amma dediyimiz kimi irsi bir bəzi məsələn lipid mübadilə, yağ mübadilə pozğunluqları vardır ki, yediyimiz qidaların tərkibində olan yağların parçalanması, metabolizması bu xəstələrdə pozulur daha erkən yaşlarında. Məsələn, bizim 28 yaşında, 32 yaşında 3 damar, 4 damar bypass olunan xəstələrimiz var. Bunlar artıq irsi bu xəstələrdir, mübadilə pozğunluqları olan xəstələrdir və bu xəstələrdə digər orqan damarlarında bir problem var mı, yox mu, mütləq bu da araşdırılmalıdır. Dediyim kimi, kişilərdə 50 yaş üzəri, qadınlarda 60 yaş üzəri daha çox rastlanır və əlamətlərə gəldikdə isə, məsələn, ayaqlarda ağrı həmişə damar mənşəli olmaya bilər. Bunun üçün mütləq differensiasiya digər xəstəliklərinin araşdırılması üçün mütləq həkimə müraciət eləmək lazımdır. Ayaqlarda periferik neuropatiya dediyimiz sinirlərə bağlı ağrılar ola bilər. Ayaqlardakı oynaqlarımıza, diz oynağında, xüsusən də qadınlarda bu postmenopozal dönəmdə olan hormonal dəyişikliklərlə bağlı oynaqlarımızda dəyişikliklər, artros, el arasında artros dediyimiz, sümüklər deyirlər, qığırdaq yeyilməsi el arasında dediyimiz artros problemləri qalınlarda daha çox bu yaşlarda baş verir. Bu da ayaqlarda ağrıya səbəb ola bilər. Diz oynağınla bağlı kistalar olur və bəzən bu kistalar o qədər böyüyür ki, xəstələr bunu yəni dediyimiz kimi yenə ehmal etmirlər. Və böyüyür, sonda bu kistalar dağılır və toxmalar arasına doğru yayıldıqca ayaqda şişkinlik formasında, Baker kistaları dediyimiz rüptürə Baker kistaları ayaqda şişkinlik formasında müraciət edirlər. Damarların çıxması ilə nəticələnən xəstəlik deyilsən ki? Bir də varikoz problemlərimiz var. Bu bizim venoz sisteminin bir xəstəliyidir. Varikoz dediyimiz damarların genişlənməsidir, vena damarlarımızın ayaqlarımızda çirkli qanı ürəyimizə doğru, ağız yerə doğru daşıyan vena damarlarımızın genişlənməsidir.
Səbəb isə damarların içərisində klapan, yəni qapaq çatışmazlığıdır. Normalda bu qapaqların funksiyası qanı bir istiqamətdə aşağıdan yuxarıya doğru hərəkət etdirməkdir. Yəni klapanlar normalda tam bağlanmalıdır və qan bir istiqamətdə aşağıdan yuxarıya doğru hərəkət etməlidir. Amma bu klapanlarda bir çatışmazlıq, yəni bağlanmaması qanın yuxarıya doğru hərəkətinin məhdudlaşır və qan ayaqlarımızda yığışıb qalır, damarlar getdikcə genişlənir və buna bağlı da bir sıra ağırlaşmaların yaranmasına səbəb olur. İlk ağırlaşma trombozlardır. Tromboz burada durğunluq nəticəsində yaranır. Qanın hərəkətində durğunluq olduğu üçün trombozlar yaranır. Digər tərəfdən qanın venalarımızın divarları nazikləşdiyi üçün keçiriciliyi artır və toksiki məhsullar damar divarından aşdığı üçün xəstələrdə qaşınmalara səbəb olur. Çox pis xroniki yaraların yaranmasına səbəb olur. Bu yaralar venöz trofik yaralar adlanır və bu yaraların sağılması uzun müddət alır və bu damarlar tam olaraq müalicə olunmazsa bu yaralar da bir dəfəlik tam sürətdə sağalmır. Yəni qaşınma nəticəsində yaranır yaralar, yoxsa qaşınmadığımız zaman da yarana bilər? Xeyr, yaraların yaranma səbəbi xroniki venöz çatışmazlıqdır. Yəni oradakı qanın tərkibindəki toksiki məhsulların kənara çıxmasıdır qaşınmanın səbəbi. Amma yaranma səbəbi, yaranın yaranma səbəbi həm qaşınma nəticəsində orada dəri tamlığın pozulması, infeksiyaların cəlb olunması və digərləridir. Yəni bunun da müalicəsi xəstələr çox vaxtı gəlirlər, izah edirik problemi və əməliyyat lazım olduğunu başa salırıq. Xəstələr bu şəkildə başa düşəndən sonra özləri bilirlər ki, burada artıq dərman müalicəsinin bir mənası yoxdur. Bu xəstələrə mütləq sürətdə varis əməliyyatı lazımdır. Varis əməliyyatı dediyimiz lazer yöntəmi ilə xəstələr xəstəxanada qalmadan, heç bir kəsiksiz iz buraxmadan, narkozsuz, qansız biz bu əməliyyatları icra edirik və əməliyyatdan sonra xəstə dərhal yarım saat ərzində evə gedir, yeriyir və bu yaralarda tam sürətdə sağalır. Əslində, bu mövzuya yaxşı ki, toxundunuz, varikoz məsələsini də burada bir az geniş şəkildə biz izah etmiş olduq. Çünki çox insan varikozun o qədər də ciddi bir problem olmadığını düşünür və xanımların əksəriyyəti bununla da yaşamağa davam edirlər. Amma nə kimi fəsadları var, təbii ki, bunu irəliyən illərdə özləri də görmüş olur və izləyicimizdən mesaj gəlib bizə. Məhbubə xanım yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mən artıq uzun illərdir yüksək qan təzyiqindən əziyyət çəkirəm. Hətta ikinci övladımı dünyaya gətirməmişdən əvvəl belə o dönəmlərdə mən bu problemdən çox narahatlıq yaşayırdım. Və son artıq 2 ildir demək olar ki, mənim təzyiqimdə aşağı bir hüdud müəyyən olunmayıb, hər zaman yüksəkdir. Sizcə bunun səbəbi nə ola bilər? Ürək həkiminə müraciət etmişəm, əslində eldə bir ciddi problem yoxdur. Təşəkkürümüzü bildirik izləyicimizə. Belə bir sualla müraciət edir bizə. Buyurun. Ümumiyyətlə, çox geniş mövzudur, qan təzyiqi ilə bağlı müraciət eləyibdir xəstə. Qan təzyiqi damar divarlarında xəstəliklərin yaranmasına səbəb olan ən başlıca səbəbdir. Xanım qeyd eləyir, ürəyində elə ciddi dəyişiklik yoxdur. Qan təzyiqi xəstəliyi iki səbəbdən yarana bilər. Biri heç bir səbəb olmadan, buna biz essensial hipertoniya deyilik. Biri isə hər hansı bir orqanda xəstəlik yaranar, həmin proses nəticəsində də arterial hipertoniya formalaşa bilər. Hipertoniya xəstələri nəzərdə saxlamalıdırlar ki, onların təzyiqinin yüksək olmasının elə də bir səbəbi yoxdur. Bu xəstələr əgər lazım gələrsə, ömürlərinin axırına qədər daimi dərmanla arterial hipertoniyanı tənzimləyə bilərlər. Müasir dövrümüzdə kompleks, kombinə olunmuş dərman preparatları var ki, xəstələr onu gündəlik həyat tərzinə çevirərək, necə ki, səhər duranda çay içirlər, yemək yiyirlər, elə də öz dərman preparatlarını qəbul eləməklə arterial təzyiqini normallaşdırıb, gələcəkdə damarda, ürəkdə yaranan fəsadların qarşısını ala bilərlər. Xəstələrə tövsiyəm odur ki, onlarda arterial hipertoniya olanda heç bir təşvişə düşməsin, o dərmanı daimi qəbul eləmək kimi öz həyat tərzlərinin daxilinə qəbul eləsinlər və daima qəbul eləyib təzyiqlərini normallaşdırsınlar.
Bəzən də o necə deyirlər, yəni bu təzyiqin heç təzyiq olduğunun fərqinə belə varmır bəzi vətəndaşlar. Bu ən belə təəssüf doğuran məqamlardan biridir. Düzdür. Xəstə gəlir, qeyd eləyir ki, təzyiqi ölçürük, görürük yüksəkdir, qeyd eləyirik ki, təzyiqiniz yüksəkdir, siz dərman preparatı qəbul eləməlisiniz. Xəstə qeyd eləyir ki, xeyr, mən özümdə heç bir dəyişiklik hiss eləmirəm. Mən özümü çox rahat hiss eləyirəm. Amma bu heç də düzgün deyil. Mən artıq bu təzyiqə öyrəşmişəm. Xəstələrin çoxu elə deyil. Bunların heç biri doğru fikir deyil. Onlar bu il bundan fəsad görməsələr də bir neçə il həmin yüksək təzyiqlə öz həyatlarına davam eləsələr, gələcəkdə daha ağır fəsadlara gətirib çıxarda bilər. Mən bu təzyiqə öyrəşmişəm. Mən artıq yüksək təzyiqlə hərəkət eləyirəm, gəzirəm. Heç də düzgün fikir deyil. İndi gənclərin əksəriyyətində yüksək təzyiq müşahidə olunur. Sanki artıq bir dəb halını alıb. Kimdə biraz problem olan kimi deyir ki, təzyiqim yüksəkdir və bunu biraz da elə bir şəkildə söylüyorlar ki, sanki təzyiqin yüksək olması çox yaxşı bir haldır və hamı nəsə bir problem olan kimi bizdə bir xarakter də var ki, özümüz özümüzə diaqnoz qoymağı çox sevirik. Yəni problem belədir, məndə bu problem var, həkimə getməyə ehtiyac yoxdur. Qonşumuzdan, qohumumuzdan nə məsləhət eşidiriksə, onunla da özümüzü sağaltmağa çalışırıq. Və bircə qırıq baş ağrıyan kimi limon için, əgər gözünüz ağrıyırsa qəhvə için, başınız ağrıyırsa limon için, deməli ya başınız ağrıyırsa təzyiqiniz aşağıdır, gözünüz ağrıyırsa təzyiqiniz yüksəkdir deyib bu cür müayinələr edirik, müalicələr edirik evdə hətta. Heç də düzgün deyil. Bütün hallarda mütləq təzyiq ölçülməlidir və bir dəfə təzyiqi ölçüb, təzyiqi yüksək görüb o həmin insana sən təzyiq xəstəsisən diaqnozu da qoymaq düzgün deyil. Təzyiq gün ərzində bir neçə dəfə ölçülür. Hətta biz xəstə xüsusi cədvəllər təqdim eləyirik ki, onlar evdə öz ev şəraitlərində həmin təzyiqlərini ölçüb qeyd eləyib bizə gətirirlər. Sonra biz nəticəyə gəlirik ki, bu insana arteriyal hipertoniya diaqnozu qoya bilərik, yoxsa yox. Və xəstələr sevir ki, bir dərmanı bir dəfə qəbul eləsinlər, təzyiqləri ensin. Bu da düzgün hal deyil. Xəstələr bir dərmanın effektini görmək üçün o dərmanı həftələrlə, hətta aylarla qəbul eləməlidirlər ki, o təzyiqi tam normaya endirsin və onlar artıq sağlam həyatlarına davam eləsinlər. Mən bir neçə dəfə şahidi olmuşam ki, məclislərdə xanımlar pulov yeyirlər və kənarda bir xanım deyir ki, təzyiqim var, təzyiqinə pis təsir eləyəcək, deyir, dərmanım üstümdədir, yiyim, dərmanımı içəcəm. Yəni, dərmanı o qədər adiləşdirirlər ki, sanki dərman sadəcə bir... necə deyim, elə bir vasitədir ki, içdin, tamam, bir şirniyyat kimi, bir nə bilim, əlavə bir qida kimi qəbul edirlər bu dərmanı və bir dərmana öyrəşmək, bu dərmanla davam eləmək normaldırmı? Yoxsa dəyişirsiniz təzyiq xəstələrində tədricən dərmanların dozasını və yaxud da ki, dərmanın özünü? Əlbəttə, təzyiq xəstələri daima müşahidədə olmalıdırlar. Biz xəstələrdə müşahidələr aparırıq. Əgər bir dərman onlar üçün effektlidirsə, onların təzyiqini normaya salırsa, həmin dərmanla davam eləyə bilərlər. Yəni, bir neçə aylarla, illərlə həmin dərmanla davam eləyə bilərlər. Yox, əgər bir xəstəyə dərman təyin eləyirik, bir aydan sonra dərmanın nəticəsini görmürüksə, o dərmanı dəyişib yenisi ilə əvəz edirik. Bir də qidalanma ilə bağlı danışdınız, çox düzgün vurguladınız. Olmaz ki, mən onsuz da bunu yiyim, onsuz da dərmanım var, içəcəm demək də heç də düzgün deyil. Bütün hallarda dərmanlara xəstə özü öz pəhrizindən, həyat tərzindən kömək göstərməlidir ki, necə deyim, onlar birlikdə irəliləməlidir. Dərman və həyat tərzi bir yerdə olmalıdır ki, həmin şəxs sağlam öz həyatına davam eləyə bilsin. Amma biz çox zaman neynirik? Dərman içiriksə, deməli, heç nəyə ehtiyac qalmır. Dərmanın boynuna atırıq ki, dərmanım var, fiso sağalacam. Və fizioterapiyanın da böyük bir önəmi var. Yəni, bu sadaladığımız bir çox xəstəliklərin qarşısının alınmasında hansı, belə deyək də, proseslər, hansı prosedurlar bu problemlərin zəifləməsinə gətirib çıxara bilər? Nə tətbiq edirsiniz ümumiyyətcə, həkim? Yəni, söhbətlərin əvvəlində dediğim kimi, yəni, qrup müalicəsi, yəni, bu sahədə 100% oluna, yəni, bu qaçılmaz bir şeydir. Elə bizə lazım, yəni, odur ki, əvvəldə düzgün diaqnoz qoyurlar ki, görək, həkim, yəni, çox yaxşı dedi,
diagnoz, yani ola ki, təzyiq var ya yoxdur. İndi bəzi şəxslərdə olur, mümkündür, 2 gün stres bir amili ola, ondan təzyiqi qalxa düşə falan, 2 gün, 3 gün belə. Yani ona təzyiq diagnozu qoymaq olmaz, yani qan təzyiqi. Ama elə xəstə var, indi elə həkim dediği kimi, mümkündür, aparat lazım ola, qoluna bağlayırlar, gedə 24 saat, 48 saat qala, yani o özü ölsə təzyiqi falan, ondan onun əsasında... Onun əsasında indi təzyiq oldu. Yani indi ya yüksək təzyiq, ya aşağı təzyiq. Bunu da deyim, yani çox adam yüksək təzyiqdən çox qorxur aşağı təzyiqə baxanda. Amma aşağı təzyiq daha təhlükəlidir yüksək təzyiqdən. Amma necə etməliyik, ümumiyyəcə, həkim, sizin üsullarınız necədir? Biz istəyirik ki, fasilədən sonra bu haqda geniş şəkildə məlumat verəsiniz, bizi izləyənlər də mariflənsin. Və təbii ki, biz indi keçid alırıq fasiləyə 052-243-9636 nömrəsi aktivdir. Suallarınızı və fikirlərinizi zaman kəsimində bizimlə bölüşə bilərsiniz. Heç bir yerə ayrılmayın. Bəli, qaldığımız yerdən davam edirik və bu sabah verilişində bugün ürək xəstəliklərini müzakirə edirik. Geniş bir mövzulu və əgər sizin də problemləriniz varsa, hər hansı bir ürək və yaxud da qan damar sistemi xəstəliklərindən əziyyət çəkirsinizsə, 052-243-9636 nömrəsinə ünvanlaya bilərsiniz. Və biz az öncə də həkimimizlə müzakirəmizi yarımçıq saxlamalı olduq. Bəli, müalicə üsullarından danışırdıq. İstərdim davam edək. Buyurun, həkimimiz. Dediğim kimi, yani birinci növbədə düzgün diagnoz qoymalıdır ki, o təzyiq hardan yani mənşəsi var. İndi həkim dediği kimi çox geniş sahədir bu qan təzyiqi, yani ürək problemləri olur, böyrək problemləri, indi ateroskleroz çox belə geniş sahədir. Harda gəlir fizioterapi ilə birləşir. Misalcə bəzi xəstəliklərdə qışların edemində, yani qışlarda şişkinlik yararkən o bir hissə, yani müalicə gedir o mənşənin düzətməsinə, yani indi əziz doktorların işidir. Bir hissəsi gəlir fizioterapinin işidir, yani o eyni zamanda ki, indi xəstə o mənşəni düzəldir, indi o şişinlik hardan yaranıb. Bir var iki ayaqda şişə, bir var bir ayaq şişə. İki ayaq şişəndə ümumiyyətcə əvvəlcə bizim fikrimiz gedir general mövzulara, yani ürək çatmamazlığa, ağciyyə çatmamazlığa, böyrək çatmamazlığa belə bir xəstəliklərə gedir, zob xəstəliklərinə zadır, belə bir şeydir. Bütün orqanizmi, yəni orqanizm, bütün orqanizm. Amma indi bir ayaqda şişinlik olanda bizim yani fikrimiz çox gedir indi bir ayaqda yani damarın tutulmasına. İndi elə ayaqda, qışda çox yani yekə bizim venalarımız var. Onlarda mümkündür ləxtələr yaranır, çox dərin venalar, deep vein tromboz adında. Onlarda ləxtələr yararkən mümkündür edem verə, yəni şişinlik verə ayaqda, dəri mümkündür qızara, çox ağrılar ola, mümkündür çox yerə xəstə gedə, qıçının ağrısından şikayət eləyə. Qışda şişib, yəni şiddətli də ağrısı var, yəni o hətta ağrısı var ki, heç kim əl dəyənmir qıça. Bu, yani birinci növbə bizim fikrimiz buna gedir ki, indi bunun qıçında mümkündür bir ləxtə yaranıb. İndi ləxtə niyə yaranıbdır? Onun da səbəbləri çoxdur. Biri sınıqlardan sonra, yani sümük qırıqlarından sonra ümumiyyətcə, o xəstələr ki, çox xəstəxanada yatırlar, yani müəyyən günlərdən çox yatan xəstələrdə. Bəzi qadınlarda hamiləlik dövründə olur. Hətta qadınlarda hamiləliğə qarşı müəyyən təbletkalar içirlər, onlardan da olur qan ləxtələni. Yaş, yəni 60 yaşdan yuxarı şəxslərdə biz buna yəni üstünlük veririk. Çox xəstələrdə buna üstünlük veririk, sigaret çəkən çox il xəstələrdə buna üstünlük veririk. Ümumiyyətcə, indi əgər ləxtə olsa da, yəni o müəyyən dərmanlar almalıdır. Ondan sonra ki, demək olar, o ləxtə yavaş-yavaş başladı da aradan getməyə. Onun yanında bunun o edemin aradan aparmağa, o şişinliyi aradan aparmağa və ağrılan aradan qaldırmağa lazımdır ki, 100% fizioterapi olur. Fizioterapi də işi nədir bu arada? Bizim damar sistemimiz belə yaranıb ki, ona köməklik eləyən əzələlərdir. Yəni demək olar, damarın öz divarı da əzələdən təşkil olunubdur. Və o, yəni bəstəyir, yəni damarın öz gücü bəstəyir ki, qanı istəyə qaytara, biz ayaq üstəyək də, yəni o yerdə cazibə var, o qanı çəkir aşağıya. Onun əleyhinə damar sistemi belə yaranıb ki, həkim deyən kimin, onda qapaqlar var, venan sistemi. Qapaqlar var venədə, bu şəkildə qapaqlar var ki, qan gəldi üstə, qan da qeydənmir. Yəni bu qapaq bağlanır, amma üstə getdikcə açılır qapaq.
O damarın öz yani divarında əzələlər bu işi görür. Bəli. Amma onun yanında hər damarın ətrafında müəyyən əzələlər var ki, bu əzələ bir dənə motor kimi pomp elir bu qanı üstə. Hı -hı. İndi əzələ zayıf olsa, tabii ki bu pompaj yani düzgün əmələ gəlməyəcək və o qanı ki gedir tam qaydanmayacaq üstə. Ya başlayacaq şişkinlik əmələ gəlir. Misalca belə, bizim elə təzə bir pasiyentimiz var idi, bizə müraciət elədi, yəni hərəkətdə zayıfçılığı var idi, yəni düzgün yeri yənmirdi. Biz, mən yəni bunun yanında ki, bunun fizioterapi usullarını əmələ gətirirəm, yəni indi əzələlərin gücləndirməsi, indi həm aparatlarınla, həm idmanlarınla hər şey yəni bir-birin yanında, yanında məna verir. Onun yanında bir dənə ürək həkiminə onu yönəltdim, deyim ki, get bir mənşəyə tap gör, sən niyə ayağında şiş var? Yani biz elirik, bu şiş çəkiləcək. Ama o mənşə düzəlməsə, bir ay sonra, iki ay sonra yine bu şişinlik əmələ gələcək və sənin əzələn yine zayıflayacaq. Yani o həmin əvvəldə deyən sözdə, o qrup şəkildə yani müalicə lazımdır belə xəstələrə. Və bizim usullar bundan ibarətdir ki, o nahiyyədə aparatlarından qan axının sürətini biraz çoxaldaq və onun yanında əzələlər gücləndirək ki, bu edəmək. İki ayaqda ola, bir ayaqda ola, bu edemi aradan kaldıraq ve köməkliq eləyək ki, qan axını bədəndə ümumiyyətcə yaxşılaşı. Bir dənə də qan təzyiqinin səbəblərindən elə həmin ağrıdır. Ağrı özü qan təzyiqinin səbəbi olur. Misalca elə xəstə var, gedib hər yerin yoxlayıb da, yəni heç yerdə bir şey çıxmayıb. Amma bu xəstə qan təzyiqindən yəni əziyyət çəkir, baş ağrılardan əziyyət çəkir. Bu niyə ki belədir? Yəni bunda əzələlər boyunda eləvəzdə tutuqdur, yəni espasma gedib, biz deyərik trigger nöqtələr var əzələdə. Bu nöqtələr elə baskı gəlir bu damarların üstünə ki, yəni bu ağrıdan səbəb olur bunun qan təzyiqidir, yəni narahatçılıq yaranır qan təzyiqində, yəni elə nervləşir xəstə ki, bunun qan təzyiqinə də effekt edir. Esteres özü qan təzyiqin aradan aparır üstə yəni. Biz burada gəlirik, nə edirik? Bu əzələləri müalicə edirik. Əzələlərin trigger nöqtələrini aradan aparırıq. Əzələni müəyyən öz ya hər əzələnin bir bədəndə müəyyən uzunluğu var. Əgər istəyə qıssala, o oynağı çəkəcək öz tərəfinə sıxınaq yaradacaq orada. Biz bunları yəni əzələni elə bir biraz normal uzunluğuna qaytarırıq ki, onun yanından keçən damarlara çox yəni baskı olmaya. Ki, həm qan təzyiqinə, yəni mən çox öz təcrübəm budur, çox xəstələrdə ki, biz müalicə eləmişik, misal ki, boyun nahiyyəsində xüsusən. Yəni, xəstənin həm ağrısı azalıqdır, yəni həm baş ağrıları aradan gedibdir. İndi bəzi baş ağrılar var, servikogenik hedek deyirlər. 36% baş ağrılar bundan ibarətdir. Servikogenik hedek, yəni baş ağrılar ki, boyundan mənşəlidir. Çox, indi səhv diagnoz bunlara migren gedir, amma 36,5 belə bu faizdə bunlar servikogenikdir, yəni boyundan mənşəli baş ağrıdır ki, boynun əzələləri müalicə eləyəndə tam baş ağrı aradan gedir və eyni zamanda xəstə bizə izahlayıb ki, mənim təzyiqim də düşübdür. Yəni, çox normallaşmışam, özümü yaxşı hiss edirəm, təzyiqimi indi ölçürəm, normaldır təzyiqim. Yəni, belə bir şeylər də burada var ki, deyirəm, tamam, yəni qrup şəklində müalicəni tələb edir bizdə. Biz çox zamanda görürük bu problemi ki, beynə düzgün şəkildə qan ötürülmədikdə, simurqladınız o məsələ artıq orada əzəllərdən də bu ola bilər, qan düzgün deyilmədik. Damarın özündə də problem olur. Bəli, bəli, damarın özündə də problem ola bilər ki, bu hallar çox yaşanır. Özü də indi daha geniş yayılıb bu problem və çox insan bundan əziyyət çəkir. Duzlaşmanın üzərinə atır bunu ki, boyunda duzlaşma var, nə bilim, bu kimi problemlər, amma yəni bu problemin üzərinə ciddi şəkildə. Yaxşı bir şey dediniz, mən bunu da izahlayayım. Yəni boyunda duzlaşmaq bir real bir şey deyil. Boynun hər hansının bir elmi, bir yəni xəstəliyin öz adı var, xəstəliyin problemi. Biz ona xüsusi yanaşırıq, yəni xəstəliyi müalicə edirik. Yəni bu ki, ümumicəlik deyək, elə boyun duzlaşıb, da bu belə bir çox real bir şey deyil. Yəni neçə dənə boyunda minlər xəstəlik var. Biz hər hansına xüsusi müalicə edirik, hər hansının bir xüsusi metodunda müalicə edirik və xəstə effektində görür. Bir də o xəstələr ki, ümumiyyətcə deyirəm bunu, o xəstələr ki, başlarının bir tərəfində ağrı olur, yəni iki tərəfdə eyni zamanda olmur, bir tərəfdə olur və sual əlaməti kimi nə olur ağrı? Yəni, boynun dalından başlayır, gəlir bu gözəcan, gözün ətrafı da çox şiddətli ağrılar olur və çox təkrarlı olur bu ağrı. Yəni, mümkündür xəstə olur, həftədə elə 3 gün, 4 gün baş ağrıya, elə bu şəkildə. Və xəstə görür ki, boynun tərpədəndə bu ağrı azalır, çoxalır. Yəni, bu çox bizim şəkimiz gedir boynu mənşəli ağrılardan, servikogenik hedeklərdən ki, sadəcə fizioterapiyla çox rahat müalicə olunur.
Ümumiyyətcə boyunda duzlaşma realdır mı? Var mı belə bir xəstəlik? Yox, belə bir yani bir şey yoxdur boyunda ki istəyə duzlaşa. Deyirəm hər xəstəliyin özünə görə bir adı var. İndi bilmem protoruziyalar var, disk nahiyələrində yırtıqlar var, disk nahiyələrində əzələlərin espasmaları var. Sürüş möhrələrin sürüşməsi var, elə damarların öz problemləri var. Belə də yani minlər xəstəlik var ki, onu biz baxaq görək mövzu nədir, ondan xüsusi yani müalicə eləyə xəstəni. Və izləyicimizdən bizə bir sual gəlibdi. Mehriban, istəyirəm, mən o sualı səsləndirəm. İlhamə xanım yazıb sualı. Qeyd edir ki, mən təzyiqdən əziyyət çəkirəm. Mənim təzyiqim normalda 90-60 olur. Təzyiqim yuxarı 90, aşağı 60 yəqin ki nəzərdə tutur xanım. Və biraz yuxarı qalxan kimi təzyiqim özümü çox pis hiss edirəm. Elə olur ki, təzyiqim aşağı olan vaxtlar da olur, ancaq daha çox mənim təzyiqim yuxarı qalxdığı vaxtlar olur. Mən nə etməliyəm? Ümumiyyətcə mənim təzyiqimin 90-60 olması normaldırmı? Deyə ünvanlayır. Buyurun Ümid bəy. Bu tip xəstələrinizdə izah edirik ki, siz hipotonik insanlarsınız, yəni aşağı təzyiqli insanlarsınız. Bu artıq bu xəstələr bu təzyiqə adaptasiya olduğu üçün yuxarı dedikləri, yəni 110-120 təzyiqdə belə özlərini narahat hiss edirlər. 120 təzyiqdən əslində amma arterial hipertoniya dediyimiz diaqnoz 130 üzəri arterial, sistolik arterial təzyiqimiz 130 üzəri olarsa bu xəstələrə və bir neçə dəfə ölçümlərdə bu 130 üzəri olarsa bu xəstələrə biz hipertoniya xəstəsisiz diaqnozu qoyuruq. Yəni bu sadəcə bu adaptasiya ilə bağlıdır. Xəstələr hipotonik olduğu üçün, yəni doğuşdan bunların təzyiqi aşağı olduğu üçün yuxarı olan zaman, yəni normal olan zaman, 90 üzəri olan zaman belə bunlar narahat olurlar. Ümumiyyətcə, bu hansısa bir ciddi bir fəsadlar yarada bilər mi insan orqanizmində? Yəni, hipertoniya olarsa, artıq 130 üzəri olarsa, bu ciddi fəsad yarada bilər. Və bu xəstəliklər də arterial hipertoniyadır, şəkər xəstəlikdir, onu da qeyd edeyim ki, xroniki xəstəlikdir. Yəni, bu tam səbəbi araşdırılmadığı üçün, bizim elə etdiyimiz dərman müalicələrdə simptomatik müalicələr olduğu üçün bunlar xronikdir. Və uzun həyatı boyu bunları dərman istifadə etməlidir və ağırlaşmaları da xronik dövrdə, yəni uzun müddətdən sonra biz bu xəstəliklərin ağırlaşmalarını görürük. Yəni ilk başlanğıcda xəstələr yavaş-yavaş təzyiqləri artdığı üçün xəstələr buna adaptasiya olurlar və heç bir narahatçılıq hiss eləmirlər. O vaxta qədər ki, hər hansı bir damarlarında bir problem olur və o zaman artıq bu xəstələr bizdə simptomlarla uyğun əlamətlərindən bizə müraciət edirlər. Hansı damarlarında tıxanıqlıq olarsa, hansı damarlarda problem olarsa ona uyğun simptomlarla bizə müraciət edirlər. Mən həmişə xəstələrə izah edirəm ki, damarların divarını bir şüşə kimi təsəvvür edin. Sizin təzyiqiniz qalxan zaman bu şüşə bir yerdən bir yəni çartlayır və həmin yerdən problemlər başlayır. Orada həmin yerdə yağlar yığışır damar divarına, həmin yerdən damarlar daralmağa başlayır. Yəni siz bunu ilk vaxtlar hiss eləmirsiniz, adaptasiya olursunuz, önəm vermirsiniz xəstəliyinizə, amma sonrakı dönəmlərdə damarlar həm də elastik olduğu üçün, əzələ qatı olduğu üçün, arteriya damarlarımız elastik olduğu üçün ilk başlarda bunu kompensasiya edə bilir. Yəni təzyiq artan zaman damarlar biraz genişlənir. Amma sonrakı dönemlerde bu elastikliği pozulduğu için bu təzyiqin artmasına cevap olarak damar genişlənə bilmir ve o divarı müəyyən bir yerde intima qatır deyirik. Damarın iç divarı zədələnir, başlayır həmin yerden ateroskleroz xəstəliyi dediğimiz yağların damar divarına yığışması ve getdikcə damarın daraltmasına səbəb olur ve bu gələcəkdə özünü müəyyən simptomlarından, xəstəliklərindən göstərir. Həkim, ümumiyyətcə belə bir sual yaranır ki, kişilərdə və qadınlarda biz bilirik ki, təzyiqin yüksək həddi və aşağı həddi dəyişəndir. Amma normada necə olmalıdır? Yəni, hamıda eyni olması mı düzgündür, yoxsa individual olaraq dəyişirmi bu? Hər kəsdə fərqlidir mi? Kişilərdə, qadınlarda, kişilərdə daha çox 5 mm civəsinin daha üst həddi, daha üst həddədir. Amma individual olaraq hipotonik dediyimiz insanlarda... Daha aşağı ola bilər, bunu biz normal sayırıq. 90, məsələn, 60 normal təzyiq olan insanlar var. Bu təzyiqdə özünü çox yaxşı hiss edir, bunlar hipotonikdir. Amma yuxarı həddi yoxdur. Yəni hipertonik normal dediyimiz
insanlar yoxdur. Artıq 130 üzəri. Normalda neçə olmalıdır? Yəni məsələn yuxarısı və aşağısı deyirik. Neçə də olmalıdır qadınlarda və kişilərdə fərqli-fərqli təbii. 120-129 sistolik təzyiq dediyimiz yuxarı təzyiq dediyimiz 120-129 arasıdır. Aşağı təzyiq 80-85 arasıdır. Qadınlarda bu daha 5 mm sütunu daha aşağıdır. Belə. Maraqlısıdır. 90-60 təzyiq İlhamə xanımın sualı mənə həqiqətən maraqlandırdı. Bu 90-60 təzyiq gündəlik baş ağrılarına səbəb ola bilərmi? Yəni yetərincə aşağı bir təzyiqdir. Gün ərzində bu cür təzyiqlə davam eləmək və normal olaraq təzyiqi budur xanımın qeyd etdi ki, bu şəkildə həyatına davam eləmək sizcə baş ağrıları yarada bilərmi gün ərzində xanımda və yaxud da? Xeyr, o xəstələrdə artıq beyin qan dövranında o təzyiqə uyğunlaşıb beynin autorequlyasiya dediyimiz bir sistem var. Yəni təzyiq artan zaman beyin damarları spazma gedir, qoruyucu bir mexanizm olaraq. Yəni o təzyiqə uyğunlaşıb, bütün vücud uyğunlaşıb bu xəstələrdə bu təzyiq problem yaratmır. Buyurun. Bütün elmi və klinik protokollarda da 90-60 təzyiqi normal hesab olunur. Əgər 90-60 təzyiqindən aşağı təzyiq müşahidə olunarsa, biz o halda hipotoniya diaqnozu, yəni aşağı təzyiqli xəstə diaqnozu qoya bilərik. Və bu diaqnozlu xəstələr nəyə diqqət eləməlidirlər? Ümumiyyətcə, aşağı təzyiqli olan insanlarda hansı təhlükələr qarşıda onları gözləyir? Nədən ehtiyat etməlidirlər? Aşağı təzyiqli xəstələrdə təzyiq aşağı olduğu üçün orqanlarda qidalanma pozğunluğu ola bilər. Bildiyimiz kimi, qan damarları orqanları qidalandırmaq üçündür. Orqanlarda qidalanma pozğunluğu yarana bilər və müvafiq olaraq həmin orqanlarda xəstəliklərlə özünü bir üzə verə bilər. Yaxşı olar, ümumiyyətcə belə bir narahatlığı hiss edən vətəndaşlar həkim müraciətindən çəkinməsinə. Çünki həkimə müraciət etmək bəzi bizim üçün elə bir müşkül məsələyə çevrilir ki, məsələnin lap elə pik həddinə çatdırdıqda ən pis vəziyyətdə artıq yadımıza düşür ki, həkim deyilən bir şəxslər var imiş və biz onlara müraciət eləyə bilərik. Və sonda da əgər müraciət edirik, vəziyyət lap belə çətinləşirsə və o yazılan müalicə bizim belə deyim, düzgün şəkildə onları riayət etməməyimiz müalicənin effektini göstərməməsi ilə nəticələnir və sonra da problemi kimdə görürük? Həkimdə. Amma bir özümüzə də baxmırıq ki, biz həkimə nə vaxt müraciət etdik və həkimin dediklərinə həqiqətən əməl etdikmi? Məsələn, biz bir dəfə dərman içdik, sağaldıqsa o dərmanı da kənara qoyuruq. Düşünürük ki, bir dəfə içdim, mənə bəs eləyər artıq. Təbii ki, bu mövzunun müzakirəsində biz qaldığımız yerdən davam edəcəyik, amma fasiləmizdən sonra sizsə kanalı dəyişməyin və izləmədə qalın. Qaldığımız yerdən davam edirik. Bu sabah verilişində bugün əsas müzakirə mövzumuz ürək və qan damar xəstəlikləridir. Məcə, qan damar sistemi xəstəliklərindən bugün çox əziyyət çəkən insanlar olduğu üçün, ürək problemlərindən çox şikayətlənən vətəndaşlarımız olduğu üçün bu məsələnin müzakirəsini çox məqsədə uyğun saydıq. Və indi elə verilişimizin başlanğıcından bu dəqiqələrə qədər qidalanmanın əgər biz çox önəmli olduğunu vurğuluyuruqsa, demək ki, mətbəx süjetimizi izləməyin zamanıdır. Gəlin görək bugün mətbəximizdə nə hazırlanıb və bugün sadaladığımız bu xəstəliklərdən əziyyət çəkən şəxslər bu qidanı qəbul edə bilərmi? Bunu süjetimizdən sonra burada müzakirə edəcəyik. Xoş izləmələr. Dostlar, salam. Gəlin bir yerdə blinçik salatının videosuna baxaq. İlk öncə bir iri dəstə ispanağın üzərinə 2 yumurta əlavə edib blenderdən keçirdirik. Daha sonra üzərinə süd, yağ, duz, soda, un əlavə edib qarışdırırıq. Blinçik tavasını azca yağlayıb blinçiklərimizi pişiririk. Cəmi bircə dəfə yağlayıram mən tavanı. İndi isə gəlin içliyini hazırlayaq. Doğranmış göbələkləri biraz pörtlədirəm suda. Üzərinə limon suyu da sıxıram ki, rəngi qaralmasın. Daha sonra göbələkləri süzürəm və duru yağda doğranmış soğanı qızılı rəng çalana qədər qovururam. Üzərinə göbələkləri də əlavə edib qovurub qoyuram kənara. Kasaya didilmiş fili, kubik formasında iri doğranmış yumurta, turşu xiyar, duz, istiot və bişmiş göbələkləri mayonezi də əlavə edib qarışdırıram. Bu salat çox dadlı alındı. Bunu blinçiksiz də hazırlaya bilərsiniz. İndi isə blinçiklərin üst tərəfini boşqaba yerləşdirirsiniz və içinə 2 yemək qaşığı içlik töküb blinçikləri boğça formasında bükürük. Təxmini gürcü xəngəlini büktüyümüz kimi bunu da bükürük və saçaq pendirlə ağzını bağlayırıq.
Bu da bizim bilincik boğçamız artık hazırdır. Görünüşü kadar dadı da çok mühteşemdir. Mütləq hazırlayın, mütləq. Hakikaten de beğeneceksiniz. Artık kalan bilinciklerimizi de bu formada, sade formada bükürüm. Helallik hazırlayan herkese de nuş olsun. Bəli, əslində biz blinçikin hazırlanmasında həmişə ətin daha çox olduğunu görürdük, amma bu dəfə blinçik salatının hazırlanmasını izləmiş olduq. Təşəkkürümüzü bildiririk, fərqli bir dadıydı, təamıydı və az öncə də təbii ki, vurguladığımız kimi hər gün biz qidaların daha sağlamını, daha sağlam şəkildə qəbul edə biləcəyiniz yeməkləri sizinlə bölüşürük. Ramilə xanıma da bugün təşəkkürümüzü bildiririk ki, belə maraqlı bir təamın hazırlanmasını xanımlarımıza təqdim etdi, çünki bilirik ki, nahar saatlarına çox az qalıb və xanımlarımız bəlkə də düşünürlər ki, bugün görəsə fərqli nə hazırlayım ki, evdəkilərin könlünü açım. Bu, bəlkə də sizin seçə biləcəyiniz variantlardan biri ola bilər, əziz xanımlar. Və sual vermişdim ki, sujetə keçməmişdən öncə, bu kimi, yəni təamın hazırlayıb təqdim edəndə evdə, ürək və yaxud da qandama sistemi xəstəliyi olan insanlar belə qidanı qəbul etməsi düzgündürmü, yoxsa yox? Mən istəyirəm ki, könül həkimi sizə eşidək, buyurun. Əlbəttə ki, düzgündür. Biz heç bir xəstəyə konkret qidalardan məhrum edə bilmərik. Sadəcə xəstə qidalanan zaman qidanın porsiyasına fikir verməlidir. O təamdan qidalanmaq istəyirsə, biz onu o təamdan məhrum eləyə bilmərik. Sadəcə dadımlıq məqsədi ilə qidalana bilər. Xəstələri qidalardan məhrum eləmək heç də düzgün deyil. Çox gözəl bilinçik idi ki, tərkibi tərəvəzlə zəngin idi, un məmulatları yox idi. Bu, ürək damar xəstələri üçün qidalanmada bilinçikin unla yox da bu cür hazırlanması üçün də onlar üçün bir tövsiyə ola bilər. Əslində un var idi, amma çox az miqdarda var idi və həqiqətən mənim də diqqətimi çəkdi ki, tərkibinə belə, yəni göyərti qatılaraq, bəli, həm də göyərtinin tərkibində olan vitaminlərin də biz bilirik ki, orqanizmimizdə çox xeyirləri var. Və çox maraqlı, fərqli bir dadıydı və həkimimiz də vurguladı ki, heç də zərərli deyil, həmin o xəstəliyi olan insanları və rahatlıqla qəbul edə bilərlər. Ümumiyyətcə, mən düşünürəm ki, hər tərəvəzin, hər qidanın tərkibində bir az vitamin var. Təbii ki, təbii qidalardan söhbət gedir. Hərəsindən bir az dadığımız zaman istər-istəməz orqanizmamızda heç bir dəyişiklik olmayacaqdır. Məncə də Könül xanım çox doğru vurguladı. Qida rasionumuzdan bütün qidaları çıxarsaq əgər, yəqin ki, bu o qədər doğru olmaz mənə elə gəlir. Yediyimiz qidanın qədərinə fikir versək, o heç vaxt bizim həyatımızdan çıxmaya bilər. Yetər ki, qədərincə qidalanaq, artıq yox. Bəzi yaşlı nəsil nümayəndələri, gənc xanımlar, gənc dietoloqlar məsləhət görəndə ki, pəhriz saxlayın, bu qidanı istifadə etmək olmaz, bu qidanı istifadə etmək yanlışdır və mən şahid olmuşam, xanım deyir ki, o zaman da mən xəstəlikdən yox, acından öləcəm. Yemək lazımdır, ancaq təbii ki, qədərində və həkim məsləhəti ilə. Mütləq həkim məsləhəti önəmlidir. Və biz əgər bugün ürək və qan damar xəstəliklərindən danışırıqsa, bu qan damar sisteminin xəstəlikləri bugün bizi maraqlandıran məsələlərdir və burada qarşımıza çıxan bir, belə deyim də, bəhdə var azon terapiyası, yəni çox deyilir, bu aralar müzakirə olunur, insanlar tərəfindən araşdırılır. Nədir ümumiyyətcə bu azon terapiyası və nə kimi xeyri var bizə? İstərdim ki, bunu qısa və biraz deyim ki, lazımlı şəkildə biraz müzakirə eləyək. Buyuraq, cərrahımızı eşitək. Azon terapiya bizim istifadə elədiyimiz, xüsusən də yəni bizim dediyimiz, bizim xəstələrdə məsləhət gördüyümüz alternativ bir müalicə metodudur. Yəni bu onu ən çox biz xroniki yara olan xəstələrdə, yəni periferik arter, istər venos trofiki xoralarda, yəni ayaqlarda yarası olan xəstələrdə tövsiyə elədiyimiz bir alternativ metoddur. Bu metodda xəstədən qan alınır, azonla zənginləşdirilir, təkrar xəstəyə yerdilir. Məqsəd qanda azon molekulları parçalanda oksigen ayrılır və oksigenasiyası yaxşılaşır. Yəni, yaranın sağalması, regenerasiya dediyimiz yara sağalması yaxşılaşdırır. İmmun sistemi gücləndirir, qan reologiyasını, yəni
laxtalanmanı yaxşılaşdırır. Yəni bir növ yaranı sağalmasını sürətləndirir. Yəni belə deyək də qanda oksigenin miqdarını çoxaltmağa xidmət edən bir terapiya. Yaranın sağalmasını sürətləndirir. Yəni bunu biz tək başına eləmirik. Yanaşı olaraq dəridə ilkin bir cərrahi yəni ölmüş toxmaları, nekrotik toxmaları biz xaric edirik. İlk öncə yaradan bir antibiotik həssaslığının təyini, bakteriyaların orada yarada yara kultivasiyası antibiotik həssaslığının təyini icra edirik. Yəni xəstəyə doğru antibiotik təyin edirik və yanaşı olaraq icra elədiyimiz metodlardan biri azonoterapiyadır. Digəri barokameralarda xüsusi bir barokamera dediyimiz bir belə deyək tibbi uygulama var. Orada oksigen deməli havada oksigen saturasiyası daha çox olduğu üçün o da yaranı xaricdən oksigen uygulamadı yaraya. O da yara sağalması üçün bir alternativdir. Digər biri isə yaralara VAC dediyimiz bir cihaz yerləşdiririk yaranın üzərinə. Xüsusi onların qubqaları olur. O yarada yaranan gün ərzində yaranan ifrazatı, o toxmalardan ayrılan, bakteriyalardan ayrılan ifrazatı o daimi olaraq o cihaz özünə çəkir. Azonoterapiya çox effektivdir. Seanslarla xəstələrdə icra olunur. Seans şəklində bunu xəstələrə hər xəstəlik üçün təkcə yəni yarada deyil də digər xəstəliklərdə də istifadə olunur. Yəni bu fizioterapevtlər müəyyən edir. Hər xəstəlikdə neçə seans olacaq, seans aralıqları nə qədədir, bunu fizioterapevtlər müəyyən edir. Belə. Biz terapevtlər isə ozon terapiyanı təyin edirik. Allergik xəstəliklərdə, bir də zəhərlənmələrdə. Doktor çox yaxşı vurğuladı. Əlbəttə ki, bu azon terapiya bütün hallarda dərman müalicəsi və həkimin təyinatına əsasən olmalıdır. Kiminsə zəhərlənməsi varsa, mən azon terapiya olub sağalacam deyə bir şey yoxdur. Əlbəttə ki, o həkimə müraciət edir. Həkim ona ilkin yardımı göstərir. Sonradan məsəl üçün zəhərlənmədirsə, orqanizmdən zəhəri tam çıxartmaq üçün ozon terapiya müxtəlif seanslarla təqdim olunur xəstəyə qrafik şəklində. Və bizim izləyicimizdən bir sualımız var yenə. Elə mövzumuza uyğun olaraq Elmira xanım yazır ki, mən Gəncə şəhərindən sizi narahat edirəm. Mənim problemim təziklə bağlıdır, qan təzikimlə bağlıdır. Az öncə sizə bir xanım da yazmışdı. Məndə də eynən onun kimi 90-60 təzikdən narahatam, əziyyət çəkirəm. Məndə baş ağrıları olur, daha çox göz nahiyəmdə olur. Eyni zamanda əllərim uyuşur, oturduğum zaman barmaqlarımın ucuna sanki tikanlar batırmış kimi hiss edirəm. Bu nədən yaranır? Həmin təzikin aşağı olmasına qaynaqlana bilərmi? Eyni zamanda barmaqlarımın uyuşmağı, əl-ayaq barmaqlarımın uyuşmağı məni narahat edir. Mənim damarlarımda hansısa bir problem ola bilərmi? Qan damarlarından söhbət gedir təbii ki. Və mən nə etməliyəm? Həkimə müraciət etməliyəm? Ciddi bir problem gözləyirmi məni qarşıda deyə xanım müraciət edibdir. İstərdik ki, ümumiyyətlə həkim sizin fikrinizi də öyrənək bu barədə. Bu xəstəni öncə bir müayinə etmək lazımdır. Şikayətlərini tam olaraq dinləmək lazımdır. Xəstədə əvvəldən mi bu təzyiq 90-60-dır, yoxsa sonradan mı yaranıb, bu önəmlidir. Əgər xəstədə əvvəldən hipotonik xəstədirsə, təzyiqi həmişə 90-60 olubsa, son zamanlarda bu şikayətləri yaranıbsa, bu yəni təzyiq qan dövranı sistemi xəstəliklərinə aid deyil. Bu xəstələrdə periferik neuropatiya ola bilər, bunlar nevroloqa müraciət etməlidir. O hissi sinirlərdə bir problem olub-olmadığını araşdırmaq üçün. Amma yox, son zamanlarda yaranmış bir problemsə, son vaxtlarda təzyiqi enirsə, böyük bir ehtimal ki, ürək-qan dövran xəstəliklərində. Barmaq uyuşmaları bir çox insanları ümumiyyətcə narahat edir. Biz Elmira xanım yazıbdır. Ancaq gənc nəslin nümayəndələrində də biz bu problemi görürük ki, barmaq uyuşmasıdır, əl-ayağın uyuşmasıdır. Bu ümumiyyətcə qan damar problemindən xəbər verirmi bu cür simptomlar? Ola bilər, Reyno xəstəliyi dediyimiz bir xəstəliyimiz var. Bu zaman xüsusən də kapilyar damar sistemində, incə damarlarda, distallarda, yəni əlimizdə, ayaq uclarında bir damarlarımızda vazokonstruksiya, yəni spazm əmələ gəlir.
Bu zaman uyuşukluq, ağrı, göyərmələr veya ağ olur, soyuq olur əllər. Bu zaman bu qan dövran sistemi xəstəliyidir. Bu spazmı da səbəb olan əsas faktor da insanlar arasında soyuqdur. Bəzi insanlar soyuq olan zaman barmaq ucları ağarır, göyərir, soyuq olur, kəskin ağrılar olur. Bu Raynaud xəstəliyidir. Amma əgər normal temperaturdadırsa, rəng dəyişikliyi yoxdursa, sadəcə uyuşmalar varsa, digər səbəbləri araşdırmaq lazımdır. Digər səbəblər içində ilk sırada gəlir nevroloji səbəblər. Mütləq nevropatoloq müayinə eləməlidir xəstəni və elektrolit problemlərindən vitamin çatışmazlıqlarında da görülə biləcək bir simptomdur xəstələrində. Hətta bəzən həkimin sözünə qüvvət bir simptomla ortaya çıxır ki, əllər soyuq olur, ayaqlar soyuq olur, düzdür, uyuşmalar olmur, amma bu soyuqluğun içərisində həm də əllərdə tərləmə də yaranır. Bu da hiperhidrozun da bir simptomu ola bilər ki, yəni o soyuq tərləməni də burada nevroloji faktorlardan belə bir nəticəyə gəlmək olar. Və bu, təbii ki, sualın cavabından sonra izləyicimizdən gələn fiziyoterapiya ilə bağlı olan suala davam etmək istəyirik. İzləyicimiz yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mən keçən il, yəni təxmini 7 ay bundan əvvəl hicamiyə müraciət etmişdim və mənə məsləhət görmüşlər ki, bədəndəki çirkli qanı atmaq üçün bu çox yaxşı bir üsuldur. Çox yaxşı nəticəsini gördüm, lakin yenidən bir neçə gün bundan əvvəl müraciət etmişəm, amma bu dəfə heç bir nəticəsini görmədim. Sizcə problem nədədir? Yəni, bədənimdəki çirkli qan təmizlənib, yoxsa hicamanın bir təsiri yoxdur deyə sual ünvanlayıb. Bizə təşəkkürümüzü bildirir, Sevinç xanımdan gəlib sual. Buyurun, həkim, sizə işləyək. Demir ki, problemi əsasda nədir? Yəni, nədən şikayət var? Çirkli qanın bədəndən atılmasını istəyib, amma nəyə görə onu deyib. Nə şikayətindən gedib ki, orada deyib. Bəli, onu yazmayıb. Yəni, bədəndə çirkli qan kimi bir şey yoxdur da, bədən hər saniyə, bədən özü, öz hüceyrələrin, qan hüceyrələrin yeniləndirir, müəyyən sayda yeniləndirir. Yəni, bədəndə mümkün də bir yerdə deyəsən, çirkli qan var orada. Normal insanda deyirəm, yəni biri var indi yaralar olur, həkim deyən kimin ayaq yarasında zaten, onlar demirəm. Amma normal insanda hər saniyə, yəni o hüceyrələr yenilənir. Belə də deyək, kürək nahiyəsində çirkli qan var, mən onu kəsim, o qan çıxsın çölə. O ki, divində 6 ay qabaq getdim, yaxşılaşdım. İndi şikayətin deməyib ki, nə yaxşılaşıbdır, yəni bədənində ağrı var idi, o yaxşılaşıb, ümumiyyətcə nə yaxşılaşıb, onu dəyək. Ümumiyyətcə, hicamın belə bir təsiri var mı? Hicam ümumiyyətcə qədim demək olur müalicə metodlarındandır. İndi elm inkişaf edibdir, indi elə aparatlar var ki, bədənin lap, oynağın lap, demək olar, dərin oynağımızın biri hip oynağıdır da, bu çanaq oynağı. Bəli, bəli. Onun içinə can aparatın effekti gedir, çatır. Yəni, siz hər neyinəsəz də, yəni, üzləmə malicələrdən heç biri gedib orada çatmaz. Bilməm, maz yaxasız, bilməm, hicamı ola, hər nə ola, yəni, gedib oynağın içinə can onun effekti çatmaz. İndi bizdə elə aparatlar var, yəni, bizdə yoxdur, ümumiyyətcə dünyada indi elə aparatlar da var. Bədənin lap dərin nöqtələrinə gedirlər, öz effektlərini qoyurlar, köməkli qeyirlər hüceylərin yenilənməsinə, bəzi aparatlar... Misalcə, bir dənə Şakifeyv aparatımız var fizioterapi sahəsində. O, əvvəlcə özü sunui iltihab yaradır. Yəni, vurur, o hüceyrələri demək olar dağıldır ümumi söhbətdə. Vurur, orada bir dənə elə bir sunui şəkildə elə zədələnmə yaradır. Bədən bilir ki, orada problem var, yenidən gəl, onu düzəldir. Yəni, bizdə belə aparatlar var indi ümumi dünya sahəsində. Ona görə də indi hicamı demək olar söhbəti, yəni çox effektinə baxaraq, yəni çox real bir şey deyil ki, kəsəsən qan çıxar, yəni çirkli qan yoxdur bədəndə ki, istəyir çıxar. Siz ümumiyyətcə məsləhət görmürsünüz də mən belə başa düşdüm. Elmi sahəsindən yox. Yəni bu bir el təbabəti üsuludur. Bəli. Və demək olar ki, dünyanın bir çox ölkələrində və xüsusilə də Asiya ölkələrində çox geniş şəkildə tətbiq olunan bir üsul olub zamanında. Amma bu son illərdə biz görürük ki, ölkəmizə də geniş yayılıb artıq. Demək olar ki, hər 5 nəfərdən ikisi deyir ki, mən hicamaya getmişəm. Düzdür. Bilməm, indi nə dərəcədə effektini görürüm. Siz bayaq dediğiniz kimi də, yəni xəstə bir yol axtarır ki, bir gündə sağlamlaşa. O da real dəyir. Yəni, indi fizioterapi kursları olur 10 gün, 15 gün, 20 gün, bəzi xəstələrdə olur, bilməm, 50 gün o ciddi problemlər. Xəstə istəmir ibələ gedəcələ. Yəni, istəyir elə bir dəfədə bir şey olar ki, onu sağaldı. Yəni, bu da real bir şeydir. Yəni, o problem ki, xəstədə 50 il nəticəsində, 50 il həyat nəticəsində əmələ gəlib, heç vədə bir gündə, iki gündə sağlam olmaz. Heç vədə, heç metodundan, yəni hətta elmi metodlarla da olmaz.
Təbii ki, zaman lazımdır. Bu xəstəliyi. Buyurun. Mövzunda əlavə eləmək istəyirəm doktorun dediyinə. Və əlavənizi ümid edirik ki, fasilədən sonra əlavə edəsiniz. Çünki biz indi fasiləyə ayrılırıq. Qısa bir aradan sonra yenidən bir arada olacağıq. Bəli, müzakirələrimizə davam edirik. Ümid bəy, sizlə söhbətimiz yarımçıq qaldı. Əlavələriniz var idi, ancaq fasiləyə ayrıldığımız üçün davam edə bilmədik. Buyurun. Hizamoterapiyadan sual verdiniz. Mən də zəli ilə müalicədən, hirudoterapiyadan danışmaq istəyirəm. Bunlar hamısı köhnə müalicə metodlardır. Əvvəllər zəlinin ağız suyunda, bürcəyində hirudin deyilən bir qandırılıcı, bir maddə aşkarlanmışdı və əvvəllər bundan tibbdə istifadə edildilər. Zəli həmin maddədən dərini dələr, həmin yerdən qan çıxır. Və hirudin deyilən maddəni ifraz edir ora, ağız suyunda olduğu üçün o qan laxtalanmasın, yəni davamlı surətdə oradan qan çıxsın ki, zəli də o qandan qidalansın. Məqsəd bu idi. Oradan da bir miqdarda o hirudin qandırılıcı maddə qana keçirdi. Sadəcə faydası, zəlinin faydası bundan ibarətdir. Amma müasir təbiyyətdə artıb o hirudindən hazırlanan bir çox preparatlar belə var və ondan çox-çox üst yeni nəsəli qandırılıcı dərmanlar var. Yəni bu sırf qandırılıcı məqsədlə zəli müalicəsi məsləhət deyil, hətta bəzi ağırlaşmalara səbəb olar. Mən öz praktikamda görmüşəm, yəni zəli qoyulan nahiyədə bir infeksiyon, bir ağırlaşmalara səbəb olur. Yəni dediyim kimi, sırf qandırılıcı məqsədlə istifadə olunursa məsləhət deyil. Və son zamanlarda üzə zəli tətbiq olunduğu zaman onun artıq yara olmuş hissəsinə sarafan qatı ilə örtürlər və o sarafan qatı bir gün səhv etmirəmsə o üzdə qalmalıdır artıq o yara yeri biraz bərpa olunana qədər. Bu nə qədər doğrudur bu cür metodlar? Hala bunu sizdən eşidirəm indi. Bu haqda bilmirdim üzdə tətbiqini. Yəni, qoyulan yerdə, zəli tətbiq olunan yerdə infeksiyon ağırlaşma ehtimalı çoxdur. Ona görə, xüsusən də üz nahiyyəsində, görünən nahiyyələrdə istifadə olunması məsləhət deyil, məqsədim bunu deyil. Amma indi çox dəbdədir. Xüsusilə də əksər xanımlar bu prosedura çox müraciət edirlər və biz də görürük təfərlərlə və onun üzərini çox zaman yodla da bağlamağa çalışırlar ki, infeksiya keçməsin. Təbii, biz bilmirik bunun nə dərəcədə düzgündür, amma həkimin də məsləhəti bunun düzgün olmadığı ilə bağlıdır. Yaxşı olar ki, ümumiyyətcə, həkim əgər məsləhət görərsə, onu da biz zəlidən istifadə edək. Təbii ki, maraqlıdır. İstər xanımlar, daha çox bəylər yox, daha çox xanımlar meyillidirlər. Həkimdən çox el arasında olunan bu təbabətə üst tuturlar. Bəylərə dediyimiz zaman mən çox şahid olmuşam ki, bəylər deyirlər ki, yox, həkimə getmək mütləq şəkildə lazımdır. Ancaq xanımlar deyir ki, yox, neynirsiniz həkimi? Mən sizə deyərəm, bu metodla siz daha yaxşı tez bir zamanda bu xəstəlikdən yaxa qurtarmış olarsınız. Mirvan, səncə niyə xanımlar daha çox el təbabətinə üst tuturlar? Bilmirəm nədəndir. Bəlkə də bu müəyyən dərmanların, çünki zamanında olub belə problemlər ki, hamının yaddaşında qalıb ki, dərman yaxşı deyil, el təbabəti yaxşıdır. O bir dövrlər var idi təbii ki o problem. Çünki onda səhiyyəmiz elə də inkişaf etməmişdi və biz hansısa bir dövlətin, belə deyim də, əsarətindən çıxmışdı, müstəqillik qazanmağa çalışdı və qazanmışdı. O dövrlərdə bəli insanların bu təbabətlə bağlı çox problemləri olmuşdu. Amma artıq səhiyyəmiz o qədər inkişaf edib ki, düşünürəm ki bu fikirləri düşünməyim heç mənası da yoxdur. Artıq biz deyirik, məsələn, Avropa standartları, Amerika standartları, biz artıq onların standartlarını belə keçmişik və çox yeniliklər var səhiyyəmizdə, tibbimizdə. Mənə gəlir ki, heç bir əhəmiyyəti yoxdur, yəni o dərmanlara inanmamağın. El təbəvətinin təbii ki, təsirləri var, amma müasir tip öz sözünü deyir. Suni zəkadan istifadə edərək, dünya idarə olunduğu bir dövrdə bizim zəldən istifadə edərək sağlamlıq qazanmağımız, sağlamlıq ardında olmağımız təbii ki, biraz ağlabatan deyil. Gəlin, daha sağlamlığımıza diqqət edək, daha da ciddi şəkildə diqqət edək və zəli ilə yox, elə birbaşa həkimin yazdığı reseptlərlə sağalmağa çalışaq və izləyicilərimizdən suallar gəlməkdə davam edir. Çünki mövzumuz çox aktualdır. Biz bilirik ki, çox insanı narahat edir. Günün, belə deyərdim ki, nəbzinə uyğun olan bir mövzudur ki, damar problemi, qan problemi, təzyiq hər kəsi günümüzdə çox narahat edir. Və diqqət yetirdim, bugün izləyicilərimiz sanki daha aktivdirlər.
mən də onu vurğulamağa çalışıram ki, həqiqətən çox mövzuya uyğun olaraq çox suallar gəlir və izləyicilərimizi narahat edən məqamlar çoxdur. İstəyirsən sən səsləndir izləyicimizin sualını. Bəli, sualı mən keçid etmək istəyirəm, çünki izləyicimiz artıq dəfələrlə yazır ki, zəhmət olmasa mənim sualımı ünvanlayın. Vüsalə xanım yazır bizə, yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mənim sol qolumda bir küt ağrı var və çox zaman mən qolumu tərpətdikdə sanki ürək nahiyəmə bir bıçaq saplanmış kimi olur. Bilmək istəyərdim ki, bunun səbəbi nədir? Ürəyimdə problem var ya necə? Mən istəyərdim ki, yəni həkimimiz bunu cavablandırsın və xanım xüsusilə vurğuluyor ki, ürəyimdə müayinə edildikdən sonra heç bir problemin olmadığı aşkarlanıbdır. Buyurun. Ümumiyyətlə, yəni belə xəstəni yaxından adam görə müayinə eləyə. Müxtəlif nöqtələrin müayinəsi lazımdır. Amma ümumiyyətlə bir məlumat verim ki, sağ qolda olan ağrılar sol qolda olan ağrı. Fərq yoxdur qolda. Ümumiyyətlə qolda olan ağrılar. Bəli. İndi ələr xüsusilə sol qolda bəzi ürək problemlərində elə bu ağrı olur, yəni eyni ağrı olur. Və bəzi qolun öz əzələlərinin ağrısı eyni ürək problemlərinin ağrısını verir. Aha. Yəni bu ikisi burada səhv düşür. Amma hardan bilək ki, indi hansıdır? Elə biri odur ki, indi gedib ürəni yoxlayıb xəstə. Deyir ki, mən yoxlamışam, indi gəl ekodan geçə, elektrokardiogramdan geçə. Ay, ürəkdə heç bir problem, yəni həkim təşxis qoymayıb, diagnoz qoymayıbdır. Onda geçir bu qol nahiyəsinin öz ağrılarına. Amma bir şey deyim, siz dediniz ki, xəstə qolun tərpədəndə ağrı çoxalır. Yəni, bəli, ürək nahiyəsinin sanki bir bıçaq saplanmış kimi olur. Bu çox bizim şəkimiz gedir ki, elə qol nahiyəsinin öz problemlərinə. Niyə ki, ürəkdə problem olsa, qolun hərəkətindən ağrı çox azalıb çoxalmaz. Yəni, ürək o problemi verir, o ağrını verir. Da qol nahiyəsində indi sən hərəkət verirsən, ağrı azalıb çoxalmaz. Amma qolun özündə problem olduqca, qol hərəkətində, qol yəni belə oynaqdır ki, onu tam əzələlər saxlayıbdır. Bəli. Yəni başqa oynaqlar bədəndə belə dəyir. Başqa oynaqlarda həm elə sümük istiqamətləri var, həm əzələ. Qol belədir ki, tam onu əzələlər saxlayıb. Ona görə yəni ona qoşulan əzələ nahiyəsi çoxdur. Qolun öz kapsulu var, qolun içində müəyyən yumuşaq toxumalar var, liqamentlər var. Bunların hər hansının problemi indi var biri qırıla, var biri zədələnə. Yəni zaman getdikcə mümkündür, zora salarlar, o zordan zədələnməklər əmələ gələ, mikrotravmalar əmələ gələ. Onun səbəbində qol nahiyəsində ağrılar əmələ gəlir. Belə xəstəlik var, ümumiyyətcə qadınlarda çox əmələ gəlir. Bu soruşan da qadındır məncə. Bəli, bəli. Qadınlarda çox əmələ gələn frozen shoulder xəstəliyidir, yəni donmuş çiyin. Bu xəstəliyin demək olar hələ ki səbəbi tapılmayıbdır, idiopatik xəstəliyidir, yəni səbəbsiz xəstəliyidir. Orta yaş qadınlarda çox olur, qol başlayır öz-özünə, o qolun kapsulu bərkiməyə başlayır. Hı-hı. Səbəbi də bilinmir. O bərkimədən başlayır onun ətraf əzələləri gedirlər espasma və qolu xəstə qolun rahat tərpədənmir, xüsusən belinə aparanmır, başın dalına aparanmır. Yəni demək olar, bu uzun müddətlik bir xəstəlikdir, yəni bir il bunun demək olar müalicəsi zaman aparır. 1, 2, 3 ay əvvəldə lap şiddətli olur, ondan sonra yavaş-yavaş ağrılar düşür. İndi ona xüsusi yanaşmaq lazımdır, indi müayinə lazımdır. Belə xəstəlik qolda olanda, nə frozen shoulder, elə başqa xəstəliklər. Qolda ümumiyyətcə xəstəlik olanda, qol nahiyəsində əzələlər gedirlər espasma ki, qolu yerində saxlasınlar, qoymasınlar o zədə ondan çoxala. Bədənin ümumi mekanizmi də hər yerdə də belə var. Çünki bu əzələlər döş nahiyəsindən bir əzələlərdir, bəli, yəni bir-birə yaxındırlar. Orada trigger point, trigger nöqtələr, bayaq dedim ki, qıç əzələlərində əmələ gəlir. Elə fərqi yoxdur, indi burada da əmələ gəlir. O trigger nöqtələrin aşmasıyla xəstənin demək olar 90% ağrısı elə bir gündə də aradan gedir. Həkim, bu ümumiyyətlə riskli bir haldırmı? Yəni bu sizin vurğuladığınız? Əgər yox, əgər qol yəni xəstəliyi olsa, onun elə müalicəsi var, elə fizioterapiya sahəsindədir, onun müalicəsini eləyirik. Amma bir xəstə var, hə, ürək problemi var, o ürək problemi vurur, o ağrıya ki, o 100% ciddi bir şeydir. Gəl tezliqlə həkimə müraciət eləyir. Elə bayaq həkimdən danışırdıq bu qızıl zaman söhbətidir. İndi var birinin qolu, sol qolu, birdən-birə oturub yerində başladı ağrıya. 1 saat, 2 saat ərzində başladı ağrı şiddəti çoxaldı. Yəni 1 saat da heç gəl çəkməyə, ümumiyyətlə 90 dəqiqəyə o özünü gəl çatdıra. Lap yaxın xəstəxanaya. Simptomlar nədir? O qorxulu hal.
Bu düşdə xəstə nəfəs-nəfəsə düşür, yəni tənqi nəfəs gəlir. Xəstə rahat durub yeriyənmir, pilləkən rahat çıxanmır, yəni da elə bir bədəni səhmir o işi. Şiddətli ağrı, yəni demək olar çox şiddətli ağrıdır, belə normal ağrıdır. Şiddətli ağrı başlayır qoldan, ürəkdən qola vurur. Yəni belə hallarda 100% cəhət ciddiliğindən, tezliğindən 90 dəqiqə ərzində özünü çatdıra lap yaxın xəstəxanaya. Amma belə hal ki, indi yavaş-yavaş qolda ağrı başladı. Mümkündür gecə yata, səhər dura gördü qolu tərpənmir. Bu çox şərkimiz gedir, elə frozen shoulder xəstəliyə və indi başqa xəstəliklər ki, yəni mümkündür başqa xəstəliklər olar. Onlarda ki, müayinədə yəni və MRT-də dəqiq yəni bilinir. 90 dəqiqəni maraqlı bir anlayışmış. Mən bunu bilmirdim əslində, eşitməmişdim. Yəni o 90 dəqiqə ərzində mütləq həkimə çatdırmalıyıq özümüzü. Qızıl zaman deyirsiniz, səhv eləmirəmsə, tibbi dildə belə bir adı var. Ümumiyyətcə, nədir bu 90 dəqiqənin mahiyyəti, Ümid həkim? Belə deyək, bu şikayətləri olan xəstələr ilk öncə təcili yardıma müraciət edirlər, aydındır. Təcili yardım həkimlərimiz ilk öncə yerində yardım göstərir, amma 90 dəqiqə dediyimiz qızıl zaman nədir? Həmin müddətdə təcili yardım həkimi baxır. Məsələn, ən yaxın mərkəzdə 90 dəqiqə ərzində çatdıra biləcəyi bir koronar anjioqrafiya oluna bilən bir xəstəxana varsa, xəstəni birbaşa təxliyə eləyir həmin xəstəxanaya. Əgər yox, məsələn, uzaqdadsa, məsələn, bizdə bəzi bölgələr var, həmin yerlərdə koronar anjioqrafiya mərkəzləri yoxdur da. Yəni, həmin vaxtı artıq trombolitik dərmanlar dediyimiz trombo əridən dərmanları artıq təcili yardım həkimi başlayır. Bu 90 dəqiqə niyə önəmlidir? Çünki bizim bəzi orqanlarımız var ki, həmin orqanlar hüceyrələri ölərkən, yəni yeniləri əmələ gəlmir, regenerasiya dediyimiz şey olmur. Bu orqanların öncəsində beyin və ürək durur. Ürək və beyin hüceyrələri ölərkən təkrar bir daha həmin hüceyrələr əmələ gəlmir. Və bu xəstələrdə ürək çatışmazlığı ilə səbəb ola bilər. Məsələn, ürək hüceyrələri ölərsə, ürək çatışmazlığı ilə səbəb olur. Ən yaxşı halda hələ. Bir halda isə xəstələr ani ölümlə səbəb ola bilər. Bu infarkt xəstəliyindən səbəb edir. Ürək damarı əgər trompla tutularsa, vaxtında yardım olunarsa, yəni uyğun bir koronar anjioqrafiya mərkəzinə çatdırılarsa, həmin damar açılır, stent qoyulur. Məsafə uzaqdırsa, təcili yardım həkimi trombolitik dərmanlar başlayıb o trombları əritmək üçün. Trombolitik dərmanlar başlayır ki, məqsəd ora ürəyə qan getsin və ürək hüceyrələri ölməsin ki, xəstə ürək çatışmazlığı xəstəsi olmasın. Həqiqətən çox belə deyim, mürəkkəb bir prosesdir. Ürək xəstəliyindən əziyyət çəkən insanlar daha çox diqqətli olmalıdırlar. Həm yemək baxımından, həm qidalarına diqqət etməlidirlər. Çünki 90 dəqiqə deyirik, düzdür, belə götürəndə saat yarım biraz uzun bir vaxt gəlir 90 dəqiqə. Ancaq o qədər də uzun bir vaxt deyil. Burada bir insanın həyatından söhbət gedirsə, əgər bir insanın həyatı 90 dəqiqəyə bağlıdır. Həqiqətən də qızıl zamandır. Biz ümumiyyətcə bu miokard infarktının da baş verdiyi bu dönəm ərzində çox zaman insanların birisən gözləyib də daha sonradan həkimə getdiyini biz görürük. Dəfələrlə bu belə olur ki, kimsə infarkt keçirdir. Belə bir söz deyirlər. Durdu, məsələn, 2 gündən sonra getdi həkimə. Duydu ki, hər hansısa bir klinikada həkim var. Yəni, o günə qədər də həkimə getməyibdir və özü artıq özünü diaqnoz qoyub ki, məndə infarktdır və həkimə gedir ki, gündən sonra vəziyyət artıq gecikib, o problemin üzərinə nə qədər zaman keçib və 2 gün gözləyən insanlar var ki, yəni, çox ciddi bir dəfə, Mervan, sən xatırlayırsansa, ürəklə bağlı bir dəfə də bizim mövzumuz olmuşdu verilişimizdə və bir bəyin ürəyinin ağrısının kürəyinə verdiyi zaman kürəyində çox şiddətli bir ağrı hiss eləyib və onun quluncu var deyə kürəyindən quluncunu qırmaq istəyiblər və bu zaman artıq daha da şiddətlənib də ağrılar. İnfarkt diaqnozu ilə həmin xəstəni xəstəxanaya çatdırıbdılar. Kömək etmək olmuş, kömək etmişlər məncə. Etmişlər, amma çox belə deyim də o zaman ərzində çox çətinlik çəkmişdilər o insanlar. Çünki yəni o quluncun qırılması, ürəyin o vəziyyətində bir də ona bir gərginlik yüklənilməsi, nə dərəcədə düzgün, yəni əzəllərin sıxılması və izləyicimiz bizə qan azlığı ilə bağlı müraciət eləyir. Əslində biz düzdür qan damar sistemi problemlərindən danışırıq və yazır ki, salam,
Mən artıq illərdir qan azlığından əziyyət çəkirəm. Dəfələrlə müəyyən dərmanlardan istifadə etmişəm. Həm həblərdən, həm də inyeksiya vasitəsilə müəyyən dərmanları almışam, istifadə etmişəm. Amma bir müddət xeyrini gördükdən sonra, bir müddətdən sonra effekti yenə də itir. Sizcə mən nə etməliyəm? Bu məndə hər hansı bir qan xəstəliyi yaratmaz ki, çox qorxuram yazıb izləyicimiz. Amma xanım da bunu bəydimi bilmirəm. Mən belə ehtimal edirəm, xanım da yazan. Buyurun, həkim, sizə işləyək. Ümumiyyətlə, qan azlığı biz anemiya adlandırırıq. Bəli. Qan azlığı özü də geniş bir mövzudur. Qan azlığının səbəbləri müxtəlif ola bilər. Qıda pozğunluqları nəticəsində, zəif qıdalanma nəticəsində, bağırsaqlardan qəbul olunan preparatların sorulmasının, qıda ilə qəbul olunan vitaminlərin, mineralların sorulmasının pozğunluğu nəticəsində, bir də qan yaranmada olan pozğunluq nəticəsində. Xəstə əlbəttə araşdırılmalıdır, altda yatan səbəb axtarılmalıdır ki, nəyə görə preparatların qəbulundan sonra xəstədə qan azlığı bərpa olunmur. Ola bilər ki, mədə-bağırsaq sistemində sorulmada problem var, ona görə yaranır. Pasient yazır ki, yəni izləyicimiz bir müddət öz effektini göstərir, yəni təxmini 1-2 ay yəqin nəzərdə tutur, amma sonrakı dönəmlərdə yenə həmin vəziyyətə geri qayıdır və belə başa düşürəm ki, ildə neçə dəfə artıq bu prosedur? Ümumiyyətlə, qan azlığı da gec müalicə olunan xəstəlikdir. Aha. Bu xəstələr 6 ay, 1 il müddətində əgər lazım gələrsə, laborator analizləri nəticəsində həmin preparatları qəbul eləməlidirlər ki, tam sağalma müşahidə olunsun. Və əlbəttə ki, pəhriz qıdalarında da B12 vitamininlə, dəmirlə zəngin olan qıdalarla qıdalanmalıdırlar ki, dərmanlara dəstək olsun. Təşəkkürümüzü bilirik ki, bu sualı belə geniş şəkildə cavablandırdınız. Bizim indi fasiləmiz var, keçid alır. Fasilədən sonra yenə bu qan azlığı ilə bağlı müzakirəmiz olacaq təbii ki. Və siz izləyicilər də verilişimizin bitməsinə təxmini 15-20 dəqiqə zamanımız qaldığı üçün bu dəqiqələr ərzində 05243-9636 nömrəsinə sadaladığımız problemlərdən əziyyət çəkirsinizsə və yaxud da digər bilmədiyimiz bir problem varsa, onunla bağlı suallarınızı, fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Keçid alıq fasiləyə. Verilişimiz qaldığı yerdən davam edir. Az öncə də vuruladığımız kimi verilişimizin son dəqiqələrindəyik, daha doğrusu son hissəsindəyik və söhbətimizi burada biraz yarımçıq saxlayıb, hər gün olduğu kimi bugün də balaca dostlarımızı sizə tanıtmaq üçün dostlar rubrikamızı keçid etmək istəyirik. Gəlin görək bugün hansı balaca dostumuz, hansı istedadı ilə bizim qarşımıza çıxacaq və qeyd edeyim ki, bu dəfəki dostumuz Gəncədən deyil də başqa bir bölgəmizdəndir. Hansı bölgədən olduğunu mən demirəm, izlədikdə özünüz görəcəksiniz. Salam dostlar, bugün Ulu Ozan sənətinin davamçısı olan Aşıq, Saz Söz sənətinin ifaçılarından Tərlan Yusiflini sizə tanıdacaq. Bunun üçün Tovuz elinə üst tutmuşuq. Salam dostum. Salam. Zayev adına Tovuz Şəhər Uşaq Musiqi Məktəbinin 1-ci sınıf şagirdi Yusifli Tərlan Asiboğlu. Necə oldu ki, Azərbaycan musiqi mədəniyyətinin ən qədim sahələrindən biri olan aşıq sənətinə marağın yarandı. Babamın aşıq sənətinə sevgisi ol və o sevgi mənə ötür. Bu sahədə qazandığın uğurlardan danışmağını istərdim. Mən uğurlar qazanmışam və müsabiqələrə qatılmışam, ona görə də fəxr fərmana layiq görülmüşəm. Bundan başqa da mən məktəbdə fəaliyyət göstərmiş Misri qrupunun üzvüyəm. Sənin fikrincə, aşıq necə olmalıdır? Mənim fikrimcə, aşıq sazı ayaq üstə çalmalıdır və milli paltar geyinməlidir və çalıb oxumalıdır. Yəni, deyirsən ki, hər geyimdə saz ifa etmək olmaz? Aşıq yalnız milli geyimdə olmalıdır. İfa demişkən, sənin müsabiqədə iştirak etdiyin ifanı eşitmək istərdik. Müsabiqədə iştirak etdiyim hava Osmanlı divanisidir. Eşit dostum deyim sənə. Bye.
Gördüyünüz kimi, saz öz gururunu itirmir, sınmır. Tarixən necə məğrur idisə, elə də qalıb. Əsas məsələ sazı kimin ifa etməsindən və onun hansı vəziyyət salınmasındadır. Bu sənəti qoruyub saxlayan müəllimlərimizə təşəkkürümüzü bildiririk. Sabaha qədər. Sabah verilişi qaldığı yerdən davam edir. Balaca dostumuzu tanıdıq və saz söz sənətinin yaşadıcısını burada tanımış olduq. Əslində, balaca dostlarımızın belə istedadlarının olması bizi çox sevindirir ki, belə qədim tarix olan bir sənəti bugün gənc nəslin nümayəndələri yaşadırlar və gördük ki, o necə xoş ifalar səsləndirir. Çiçək, yəqin ki, sən də çox bəyəndin. Sən gördün mü o sazı sinəsinə necə sıxıb, ürəkdən belə həqiqətən sevə-sevə o sazda gözəl ifa etdi bizim üçün? Təbii ki, bizimlə yanaşı, eyni zamanda operator heyətimiz də çox sevdi. Saz havasını ümumiyyətcə biz çox sevirik, Mehriban. Sazdan danışanda bir Azərbaycanlı olaraq saz musiqisi gələndə sanki ruhumuz dinlənir və bizi, bilmirəm səndə də bu cür olur yoxsa yox, saz musiqisi məni gözəl mənzərəli dağlara götürür sanki. Mən özümü o cür bir mənzərədə hiss edirəm. Nədənsə hamı da belədir. Hamı nədənsə xoş mənzərələri yadına salır. Dağların o belə deyim də başını, o dağlarda olan xoş abhavanı. Başı dumanlı dağlar gözümüzün qarşısında canlanır təbii ki. Və biz də kiçik dostumuza təşəkkür edirik bu gözəl emosiyaları, bu gözəl hissləri bizə yaşatdığı üçün və sənətində, işində ona uğurlar arzu edirik. Təbii ki, ancaq biz də mövzumuza davam etmək istəyirik. Çünki mütəxəssislərimiz burada olmuşkən, həkimlərimiz burada olmuşkən elə istəyirik ki, onların məsləhətlərindən faydalanaq. Eyni zamanda bizi izləyən izləyicilərimizin də suallarını ünvanlayaq ki, onlar da öz suallarına, problemlərinə cavab tapmış olsunlar. Və qan laxtalanmasından danışırıq biz az öncə. Ümit həkimin də əlavələri var idi. Mən istərdim ki, bu mövzunu tamam, biraz davam edək, daha sonra suallarımıza bəli, davam buyurun, edək. Bəli, buyurun, həkim. Qan azlığından danışdı doktorumuz az öncə. Bir iki əlavəm var idi. Qan azlığı çox geniş mövzudur, çox fərqli altda yatan səbəblərə ola bilər. Və sadəcə qan azlığı yəni xəstələrimizi çox aşağı səviyyədə hemoqlobin, yəni qanı çox aşağı düşmədikcə, çox ciddi narahat eləmədikcə xəstələr yəni ehmal edirlər, həkimə getmirlər, amma altda ciddi bir səbəblər ola bilər. Məsələn, biz yaşlı xəstələrimizdə qan azlığı ilə rastlaşırsaq, mütləq mədə-bağırsaq sistemindən qaynaqlanan bir şiş xəstəliyini, xərçəng xəstəliyini ağla gətirməliyik ilk öncə. Mütləq bu xəstələr mədə-bağırsaq həkiminin bir müayinəsində olmalıdırlar, endoskopiya, kolonoskopiya müayinəsində olmalıdırlar. Bu xəstəliyin vaxtında aşkarlanması xəstəliyin gələcək proqnozuna müsbət təsir edir. Vaxtında yerli müalicələr olunarsa, xəstəlik metastaz vermədən xərçəng vaxtında aşkarlanarsa, proqnozda daha yaxşı olur. Sadəcə bunu əlavə eləmək istəyirdim. Maraqlıdır, əslində çox insanın qan azlığını vurguladığınız kimi o qədər də ciddi bir səbəb saymasa da, amma qan azlığından yaranan bir çox xəstəlikləri də biz görə bilirik. Hətta bəzi insanlar heç özü bilmədən belə artıq o xəstəliyin onun orqanizmində daha çox inkişaf etmiş mərhələsində onun aşkarlanması ilə üz-üzə qalırlar. Hansı ki, yenə də vurgulayacağım, başqa bir problemlə müraciət edirlər, amma həmin o problemin aşkar olunması o anamnez mərhələsindədir. Ən aktual simptomları hansılardır bu qan azlığının? Çünki ola bilsin ki, bəzi insanlar bizdə olur da, deyirik, belə kürəyimiz ağrıyanda onu zənn etmirik ki, ürəyimizdəndir, düşünürük ki, quluncumuz var, az öncə bunu müzakirə etdik və çox dəqiq bir şəkildə istərdik ki, izləyicilərimiz bu barədə məlumat alsınlar. Ən kəskin və ən aktual simptomları hansılardır ki, artıq onları özlərində müşahidə etdikləri zaman qan azlığından, əziyyət çəkdiklərindən tamamən əmin olmalıdırlar? Ümumi simptomları, fərqlidir simptomları, amma ümumi simptomları baş gicəllənmə, yuxusuzluq, iştahsızlıq, tez yorulma kimi bu kimi simptomlardır. Amma məsələn, bayaq dediyim kimi, mədə-bağırsaqdan qaynaqlanan bir qanamaya bağlı bir qan azlığı olarsa, yəni qan itirməyimizə bağlı bir qan azlığı olarsa, bu tip xəstələrdə yəni nəcis ifrazı zamanı tünd al rəngdə bir qan görə bilərlər və yaxud da mazut rəngində, qara rəngdə bir qan görə bilərlər və bəzən buna əhəmiyyət verməyə bilərlər, amma bu mədə-bağırsaqdan qan itkisinə buna səbəb olur. Bu hansı mərhələdə daha çox baş verir? Artıq gecikmiş mərhələdə yoxsa ilki mərhələlərdə? Bu əsasən qanın hansı səviyyədə qanamasını, qan itirməyimizdən asılıdır.
belə deyə, mədə bağırsağın daha aşağı hissələrindən qan itirən zaman bu daha çox hemoroy xəstəliyində filan analizat xəstəliyində ola bilir. Bu zaman qan tünd rəngdə olur nəcisdə. Amma mədədə və yuxarı hissələrdə qan itirən zaman bu mədə turşusunun təsirindən parçalandığı üçün qan orada artıq tünd qara rəngdə mazut rəngində nəzlə ifraz olunur. Bu o zaman belə görünür xəstələr. Və bizə dedilər ki, bizim bir izləyicimizin sualı var. Məsələ bu mövzuyla bağlı. İzləyicimiz yazır ki, mənim anamın 60 yaşı var və nə qədər çalışsaq da hemoqlobini 80%-dən yuxarı qaldıra bilmirik qanda. Həkimimizdən xahiş edirik məsləhət görsün, biz nə etməliyik? Xəstələrimiz çox vaxtı terapevt həkimlərə müraciət edirlər və bu qan azlığında ən çox səbəbi dəmir çatışmazlığı anemiyası deyirik. Və həkimlərimiz də dəmir preparatları, B12 vitamin preparatları təyin edirlər xəstələrə. Bu bayaq da bir xəstə müraciət eləmişdi. Dəfələrlə müalicə olmasına baxmayaraq anemiyası davam edir. Bu halda artıq hematoloqa müraciət eləmək lazımdır. Hematoloq qan xəstəliklərlə məşğul olan bir həkimdir. Hematologiya bir sahədir. Çünki yəni bu daha spesifikdir. Altda olan elə bir qan xəstəlikləri ola bilər ki, sırf hematoloqlarda bunu araşdırması və müalicə eləməsi gərəklidir. Yaxşı olar hematoloqa ki, müraciət eləsin. Müraciət etsinlər hematoloqlara. Çox zaman hematoloqların heç belə harda, belə deyim, fəaliyyət göstərdiyindən belə xəbərimiz olmur. Həkim, biz sizin əlavələrinizi də eşitmək istərdik, buyurun. Xəstə qeyd edib ki, hemoqlobini 80-dir. Hemoqlobin 80 olduğu halda biz hemoqlobinin nədən belə az olduğunu araşdırmalıyıq. Bu halda xəstəni yönləndiririk biokimyəvi analizlərə. Hemoqlobinin tərkibi ən çox dəmir B12 bir də folturşusu ilə asılıdır hemoqlobin miqdarının aşağı olmağı biokimyəvi analizlərə göndərərək konkret olaraq hansı fermentin çatışmamazlığını müəyyən edib sonra dərman preparatı təyin edirik ki, müalicəmiz effektli olsun. Yaxşı olar ki, xəstə biokimyəvi analizlərə yönlənsin. Və könül həkim gəldik verilişimizin sonuna çatdıq. Artıq bir neçə dəqiqədən sonra olan verilişimiz yekunlaşacaqdır. Elə istərdik ki, siz davam olaraq öz məsləhətlərinizlə, son sözlərinizlə, töhfələrinizlə bizi izləyən izləyicilərimizlə bölüşəsiniz. Buyurun. Ümumiyyətlə, izləyicilərimizə bildirmək istəyirəm ki, sağlamlıqları haqqında hər hansı bir şikayətləri olduqda vaxtında həkimə müraciət eləsinlər ki, gələcəkdə ağırlaşmış xəstəliklərin qarşısı alınsın. Təşəkkürümüzü bildirik. Biz digər həkimimizlə eşitmək istəyirik. Buyurun, Sabir bəy. Sağ olun, elə həkim deyəm ki, yəni hər xəstəlik simptomla başladıq zamanda xəstələr həkimə müraciət eləsinlər. Yəni çox bizdə indi var da bu çox keçişdiririk, yəni saxlayırıq, lap pis halda müraciət edirik. Onda həm yəni müalicənin effekti azalır, həm elə ümumiyyətlə rasxodlar çoxalır. Yəni amma əvvəlcə elə xəstə tezliklə müraciət eləsə rahat, yəni həm effektiv müalicə götürər, həm də ki, elə özünə də rasxodlar zətdə azalır. Təşəkkür edirik, çox sağ olun. Biz cərrahımızı da işləyək, buyurun. Ümumiyyətlə, təkcə ürək damar sistemi xəstəlikləri yox, digər bütün yəni, xəstəliklərin profilaktikası məqsədi ilə. Əgər sağlam qalmaq istəyiriksə, əsas iki formul var. Həyat tərzi, özür istəyirəm, həyat tərzimizi normal etməliyik, yəni qidalarımızı vaxtında yeməliyik, düzgün qidalarından qidalanmalıyıq və hərəkətli olmalıyıq. Əsas formul budur. İki əsas formul var. Qidalanma və hərəkət. Minnətdarıq hər birinizə. Verilişin sonuna gəlib çatdıq. Əslində, bugün müzakirə etdiyimiz bu mövzunun müzakirə olması bizim üçün çox önəmliydi. Çünki artıq dəfələrlə biz mövzularla bağlı izləyicilərimizə də təkliflərimizi təbii ki, öz Instagram səhifəmiz vasitəsilə veririk və onlar bizdən bu mövzunu müzakirə etməyimizi çox tələb etdilər. Ümid var ki, izləyicilərimizə çox faydalı oldu. Mənə elə gəlir ki, ümumiyyətlə, qan damar sistemi xəstəlikləri və ürək problemləri bugün ölkəmizdə geniş bir vüsət aldığı üçün mütləq şəkildə həkimlərlə bərabər paralel şəkildə vətəndaşlar özləri də bu məsələyə məsuliyyətlə yanaşmalıdırlar. Gəlin bir məsələni də etiraf edək ki, nə qədər dərman da qəbul etsək, nə qədər həkim müalicəsini qəbul belə etsək, biz əgər ürəkdən özümüz onu istəməsək və inanmasaq,
o qədər də yaxşı effekt almaq mümkün deyil çox zaman. Və bəzən qan dövranının pozulması deyirik, bunu adi bir hal kimi qəbul edirik, eyni zamanda qan azlığını normal hal kimi qəbul edirik və sonda gətirib elə bir problemlə bizi qarşı-qarşıya qoyur ki, bu hallar həqiqətən də az öncə həkimimizin də qeyd etdiyi kimi həm maddi baxımdan, həm də öz canımız çox əziyyət çəkir bu sağalma mərhələsində təbii ki. Odur ki, zamanında müraciət edin və bugün bizə gələn mesajlardan, bizə gələn suallardan gördük ki, izləyicilərimiz nə qədər aktivdirlər, o deməkdir ki, biz doğru yoldayıq və həqiqətən də bu cür mövzulara tez-tez yer vermək lazımdır ki, çünki biz gördük ki, şahid olduq ki, izləyicilərimiz də əksəriyyəti bu xəstəlikdən əziyyət çəkirlər. Odur ki, qidalanmanıza və daima hərəkətdə olmağınıza fikir verin, çünki sizin sağlamlığınız bundan asılıdır. Bəli, sağlamlıq hər zaman vurulur ki, bir ağaca bənzəyir. Onu nə qədər düzgün bəsləsək, bir o qədər də barı çox olacaq, gözəl olacaq. Ona bəsləməsək, qulluqsuz qoysaq, problemlərini və əziyyətini də çəkən biz özümüz olacağıq. Ümumiyyətcə, sağlamlıqdan danışmışkən, gəlin bir məsələni də nəzərdən qaçırmayaq ki, bacardığımız qədər sağlam, rahat şəkildə həm psixoloji, həm də fizioloji sağlamlığımıza diqqət yetirmək üçün sağlam bir mühitdə yaşamalıyıq. Əsəbdən uzaq, sağlam bir həyat arzuluyuruq sizə. Və bugün təbii ki, sizinlə sağollaşırıq, amma bu yolun sonu deyil. Sabah saat 9:55-də yenə də bu sabah komandası burada olacaq. Odur ki, sabahki mövzumuzun nə olduğunu və nəyi müzakirə edəcəyimizi sabah bizi izləyərkən biləcəksiniz. Odur ki, izləmədə qalın. Hələlik.